Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Rehabilitasiya Mərkəzinin və Reflex Tibbi Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl başladı. Ümidlə gəl verilişdə üst tutan Şxaliyeva Şərqi xanımın şikayəti əsasında Albalı qəsəbəsinə gəlib çıxmışıq. Hansı açar? Bak, bak, bu evin daha açarı, bu qapının açarı. Siz düz danışa bilərsən. Mən düz danışa. Amma açar məndə yox. Can bala düzün deyilən, siz bura gəldə atan sizi buradan qovulur. Ailənin dağılmasını istəməzdiniz də yəqin. Əlbəttə ki, istəməzdim. Da mən heç nə demirəm. Az sonra. Vaxtınız xeyir olsun. Saat 12.00 MTV Azərbaycan canlı efirində ümidlə gəl verilişi davam edir. Sizin də problemləriniz varsa, istər ailədə olan problemləriniz biz deyirik, həm vəkillər tərəfindən, hüquq tərəfindən dəstəyimiz olaq, həm verilişimizdə olan həkimlərlə bağlı və əgər doğrudan da bir məsləhət almaq istəyirsiniz və çıxılmaz vəziyyətdədirsə, ümidlə bizə gəlin, ümidlərimizi doğrulmağa çalışacaq. İnşallah 050-205-10-30 bizim canlı efirimizin nömrəsidir və 012-404-84-24 də bizim qaynar xəttimizdir. Hər ikisində də şikayətlərinizi bildirə bilərsiniz. Redaktorlarımız araşdıracaq və sizə efirimizə dəvət edəcək. Necə ki, biz neçə gündə elə, bax, şikayətçilərimizlə bir yerdə Şərqiyə xanımın illərləndir, demək olar 2 ildir. Öz cihizləri ilə bağlı problemləri var idi. Amma biz verilişə dəvət olunandan sonra, gələndən sonra dünən nail olduq ki, axır ki, düzdür, mən qınıyıram Vüsalı, çünki Vüsal tanımasam da, ola bilər yaxşı insandır. Mən xanımların nə olduğu mənə maraqlıdır. Biz burada kimisə gətirib Azərbaycanın nümunə xanım obrazını göstərmirik. Var, şəhidlərimizin anası gəlir bura, qazilərimizin anaları gəlir, şəhid həyat yoldaşları gəlir ki, biz onları göstəririk, tanıdırıq. Bütün Azərbaycan xanımları xanımlardır. Onların, deyir, belə bir misal var inciməsində, yaxşı kişinin arvadı gözü orada burada olmaz. Və yaxşı kişi arvadına elə yaxşı baxmalıdır ki, o ona layiqincə sədaqətli olsun hər bir cəhətdir. Bu mənim fikrimdir. Amma bir qızı alasan, onu gəlin gətirəsən, bir oğlu 16 yaşında, bir oğlu 14 yaşında olan bir xanım haqqında baba çıxıb bir söz desin, qonşu çıxıb bir söz desin, bunu mən yaraşdırmıram. Çünki sabah birisi gün bu oğlu əskər gedəcək, torpaqları qoruyacaq. Hətta belə bir hal varsa da, üzr istəyirəm, belə bir hal varsa da onu dilə gətirməyin özü ayıbdır. Yox, bilirsən, boşanandan sonra nələr gəldi ağzına deyirlər, ay kişi nə oldu bu 16 ildə, nə bilim, bilmirəm. Düzdür, pislər var. Biz bunları danmayaq. Bizdə ən böyük problem, Tarix bəy, sivil boşama mədəniyyətinin olmamalıdır. Ən arvad 10 il, 15 il, 20 il bir yastığa baş qoyurlar, can deyib, can eşdirirlər. Ayrıldılar onlar düşmək. Yox, bizdə mütləq. Ya uşağı qadın götürür, atasına göstərməz, ya kişi alar uşağı qadından. Yəni, bu problemlər qutarmırlar. Baxın, mən çox üzr istəyirəm, bir balaca əlavə edəm. Üzr istəyirəm, indi daha verilişə başlamışsınız. 2006-cı ildən Azərbaycan Respublikasının qanunvericiliyində nikah müqaviləsi institutu tədbiq olunur. Yəni, nikah o da yaxşı şey deyil. Çox gözəl şeydir. Yox, gözəl deyil, amma bilirsiniz necədir? Mən indi ailə qurmaq istəyirəm. Mənim 44 yaşım var, 45-ə keçdim. Mən həyatda özümə bir
həyat qurmuşam da, evim var, nə bilim, maşınım var, hər şeyim var. Mən kimisə qızını gedib alsam, mən onun nə yorğan döşeyini anasından istəyəcəyəm, nə bir şey deyəcəyəm, elə götürürüz paltalarını çıxıyor. Çünki evimdə hər şey var, atam deyiləm. İndi mən durum müqavilə bağlıyım. Çünki bunu siz bu mənimdir, sabah məndən, onda bu ailə olmur. Bu bizə nə olur? Sığorta olur ki, qızı qarpız alırsan, içi bilmirsən, qırmızı çıxar, yer. Belə şey olmaz. Baxın, bu, sən dədən, baban, dədən, nənən, atan, ailə quranda gedib, müqavilə bağlayıb, ailə qururdu. Yəni, əgər sən həyat yoldaşını sevib alırsansa, bu müqavilə nədir? İndi qızlara ki, bax, mən sizə deyim, mən illərlə təşkilatçılıq eləmişəm. Mən hamda bir məmurun evladının toyunu eləmişəm ki, hamda bir, ha, büdcəsini desəm, aləm deyər bir-birinə. Üç aydan sonra boşanıblar. Onun da atası məmurdu, bunun da atası məmurdu. İndi nə olsun? İndi bunların villası olub 5 mərtəbəli qız gəlib məhkəməyə versin ki, bu mənim ərim olub, yarısı mənimdir. Yox. Sədaqət, xoşbəxtçilik bu taliyi burada yazdım. Ay bu yorğan döşeyini alsın, aparsın, qazan quzanını. O vaxtı analar uşaqlıqdan yorğan sırayırdılar ki, qızıma verəcəyim. İndi rayonlarda indiyəcəm bu qalıb. Zar, məncə ailə quranda ilk öncə burayla qurmaq lazımdır. Evet. Düz demirəm mi? Evet. Müqavilə bağlı ki, bu qızılı mən almışam sənə. 5 qram burada, bir yarım, nə bilim, karat brilliant var. Bunu mütləq mənim anam sənə abruşəlini verib qaytar. Amma təcrübə göstərir ki, nikah müqaviləsi bağlanan ölkələrdə, nikah müqaviləsi geniş bağlanan Azərbaycan Respublikasının halı azdır. Qanunları hamısı alidir, amma Azərbaycan Respublikasının ailə məcəlləsində çox boşluqlar var. Təbii. Ona görə ailə məcəlləsində o qədər boşluqlar var ki, bugünlərə hələ sizlər, hüquqşünaslar və bəzi millət vəkilləri devlətimizin üstünə hələ də bir yük qoymaq istəyir. Aliment fondu yaratmaq istəyir. Qətiyyən bu olmaz. Razı niyə? Deyiləm. Bir avara gedib 3 dənə uşaq dünyaya gətirib bir qızdan. Qız götürəcək, devlətdən aliment alacaq. Devlət bu kişidən tələb eləyəcək. Bu kişi verməyəcək. Bu nə aparacaq? Türməyə salacaq. Orada da devlətin hesabına pul yiyəcək. Çıxacaq, deyəcək, iş ver işləyim. İş də yoxdur. Bizim məşğulluq idarəsi kimi. Məsuliyyətini dərkələməyəcək. Və yenə də bizim devlətimizin büdcəsindən, siz də mənə baxışın, kolda, bucaqda doğanların uşaqlarına pul gedəcək. Və devlətimiz iki tərəfli büdcədən həm türməyə büdcə ayıracaq, ki türməyədə olanlar yesin, həm burada. Ona görə də mən düşünürəm ki, aliment verməyən kişiləri tutmaq lazımdır və özü əgər belə bilirsə, qanunda belə bir paraq var, hüquqşünasımız deyə bilər. Əgər ata öz evladına aliment verə bilmirsə, ya babadan, ya nənədən aliment tutulur. Və mən düşünürəm ki, aliment verməyən, illərlə aliment verməyən kişilərin ataları, analarının əmlakı varsa onlara müsadirə olunmalıdır. Onlar açıq-aşkar qoyulmalıdır hərraca və ondan sonra bu kişilər qadınla münasibətə girəndə, ailə quranda bilərlər ki, bacardığı qədər yük taşısınlar. Yoxsa bir kişi var deyə, tərbiyəsiz bir aqsaqqallar da vardı, rayonda deyir deyə, deyir neçə uşağım var deyirdi, filan qədər, belə elədim, uşaq oldu, belə elədim. Yəni, elə aqsaqqallar da var, onlar aqsaqqal olmasalar, yəni, ağzını danışığını bilməyənlər vardır çoxlar. Yəni, ona görə valla ayıbdır. Mən belə aqsaqqallara hürmət eləmirəm. Çünki o, bir adam ki, ağlının danışığını bilmir, aqsaqqal demiyor. Aqsaqqallıq yaşla, saqqalın ağı ilə ölçülür. Və ən əsasdır ki, birinizdən Elçin Lemberanski ilə biraz aramızda ola bilər, atışma olsun. Dünəndən çox əsəbləşmişəm. Hörmətli mənim Azərbaycan xalqım, sizə qurban olun. Mən də 10 milyondan artıq olan bir respublikanın bir vətəndaşıyam. Mən də istəyirəm bahalı maşın sürüm. Bundan da bahalısını sürmək istəyirəm, olduğumdan da. Olduğumdan da bahalı yerdə yaşamaq istəyirəm. Amma mən onu eləmirəm. Gedirsiniz, kreditə girirsiniz, maşın alırsınız. Gedirsiniz, şəxsiyyət vəsiqəsi ilə o bəzi şirkətlər var, telekommunikasiya şirkətləri, alladır cəmaatı. Gəl şəxsiyyət vəsiqə ilə al, iki aydan sonra ödəməyə başla faizsiz. Vay, biz onlar yıxırlar sizin. O var, böyük şirkətlər. Açılış eləyirlər Azərbaycanın hər yerində. Televizor al, 2 aydan sonra ödə. Telefon al, 3 aydan sonra ödə. Gedirsiniz, iPhone alırsınız. Qırğına düşürsünüz. Sonra iPhone-u verə bilmirsiniz. Çıxırsınız Köroğlu meydanına ki, özümü atacam orada. Ay, qardaş. Ay, qardaş. Mən buradan xahiş edirəm bir vətəndaş kimi. Yalandan çıxıb, ictimai nəqliyyatın çıxacını yaradanlara, polisimizi narahat eləyənlərə, o boyda texnikanı gətirib ordununu düşürdənlərə, hər bir insana ki, yalandan çıxıb, banka borcum var, verə bilmirəm, öldürəcəyəm özümü, deyənlərə tutan kimi həbs eləmək lazımdır. Bıraxmaq lazımdır, öyrəm, həbs eləmək lazımdır onu. Ay qardaş, sən cəmatı ələ salırsınız, iki gündən bir biri çıxırdı ama,
özümü atıram. Biri çıxır, nəyə özdə atırlar özünü? Bir var dərdi ola, deyək ki, mən xəstəyəm, mənim dərdimə əlacım yoxdur, mən istəyirəm özümü öldürüm, mənə devlət kimi. Çıxırsan, düşəndə nə olur? 10 min bankdan borcu götürmüşdüm, ödəyə bilmirəm, özümü atmaq istəyirəm, devlət mənə pul verir. Sən devlətdən icazə almışdın bankdan pul götürəndə. Oturmuşdun yorğanıva görə ayaq uzatmışdın maşın alanda. Başa düşürdün ki, bu yalandan qol çəkməklə döyürük. Bunun faizi gəlir üstünə, gecikməsi gəlir üstünə. Qurban olun mənim kəsibimə, kəsibim yazıq gedir. 25 manata gündə maşın götürürlər yəndəyə. Səhərəcən işləyir, onlar yəndəsini verir, benzin pulunu verir, bir 15 manat, 20 manat evinə aparır. Öz maşını döyür. Sən getmirsən, oradan burada 3-5 bin tapmırsan, vermirsən bankaya. İndi maşını bank sənin əlindən alır. Sən çıxmırsan o boyda yerdən özümə atacağım. Bugünəcən bir dənə özünü atan adam görmədim. Atan oraya çıxıb niyə hak eləyir ki? Yox, o şeyi demirəm, aparıcını demirəm. O problemə görə. O dünənlərə ilçin çəkib, kör oğuldu, o belə mostu. Ay qardaş, niyə çıxmışdın sən ora? Niyə atmadım? Yox, atmağı ora. Sən çama... Bu nə deməkdir, bu iki gündən bir? Qəhrəman olmaq istəyirsiniz? Bizim qəhrəmanlarımız biz nə qədərdir? O sıldırım qayaları əlləri ilə çıxıblar, ha? Gecə, gündüz, 5 gün ac gediblər o Qarabağı alıblar. Bizim qəhrəmanlarımız, sən qəhrəman TikTokda yalnız ola bilərsən, ələ sala bilərlər səni. Biri də çəkib orada, deyib ki, baba, çıxıb ora. Nə oldu qardaş, at? Biri də çıxıb ansı mosta, 2 metrəlik. Bugün gördüm, qabağıma çıxdı. Biri ona deyir ki, ay, sən orada özü atsın, heç de olmayacaq. Ayağın qırılacaq. Yəni, bəsdirin bu insanların orada... Təcili tibbi yardım maşını qalır tıxacda. Orada bir... Siz nəyin peşindəsiniz? Elçin, nəyin peşindəydi? Bax, sənin dünən çəkdirdiyin oğlan nəyin peşindəydi? Tarık bəy, mən dünən evə gedirdim. Gördüm Koroğlu metrosu yanında. Niyə gedib onu qınamadın? Nəyi? O adamı. Oraya cümumiyyətlə polis imkan vermirdi. Dərhal, mən orada 2 dəqiqə ləngim. Həbs eləmək lazım deyə. Amma məsələ nədir? Mən indi orada bilmirəm. Hərə bir dərddə oddadır. Mən şəxsən bilmirəm ki, o oğlan ora niyə çıxmışdı. Amma vətəndaşımsa, mən onunla üzülməliyəm, mən başqa yolmuyum. Mənim ya da başqasının, bir qeyri başqasının evində anası, həyat yoldaşı hamilədir, uşağın bağçadan götürməlidir, məktəbdir. Mən niyə kiminsə banka borcu var və ya kiminsə ürəyi istəyib qəhrəman olsun, çıxıb ora ki, özümü atacaqam. Və bu boyda bütün ölkədə çıxac yaranmalıdır. Niyə? Şəxsən, mən dünən o adamın ora çıxmağına görə nə boyda əsəb keçirdim? Niyə? Hansı ki, mən orada deyil idim. Bax, mən razıyam. Bizim qazilərimizin bəzən problemi olur, gedirlər Sosial İnkişaf Nazirliyinin qabağında. Əsəb keçirdilər, bu qardaşlar travma yaşayıblar. Bunları anlaya bilirəm. Amma bunlar gedirlər, ağlı şuurlu gedirlər bankdan 10 min, 5 min götürürlər. Bu adamın banka borcu var. Qardaş, bunun başqa bir şeyi ola bilməzi. Bunun nə dərdi vardı ki, heç kim açıqlamırdı. Ya bunun kiməsə borcu var. Mən bir dənə hiss elədim ki, bu adam dünən orada diqqətlə baxdığımda əlində telefon. Durmadan kim nəsə danışırdı. Yəni səsini eşitmirdik. Çox güman ki, ailə münaqişəsi. Amma durmadan görüntülü sanki ailə münaqişəsi deyil. Çox xayiş edirəm, Könül xanım ya da Kaysir xanım. Daxili İşlər Nazirliyində Elşad müəllimdən bağlamayın efirə, amma bağlamaq istəsə olar. Bir zəhmət olmasa efirə bağlayın, gülü bunu. Yəni, bu günləri belə şeylər çox adi olur və insanlar bundan narahat olmağa başlayıblar. Biz 10 il bundan qabaq belə şey görmədik, kimsə intihar eləsin. Bu intiharı da dəbə salırlar və hamı da deyir ki, mən neyiniyim? Bir günlük qəhrəman olur, gedim arası çıxım, deyim özümü intihar edəcəm, sağ olsun, polisimiz gələcək, mən orada götürəcək, hamı çəkib mənə paylaşacaq, mən olacaqam qəhrəman. Belə bir dünya yoxdur. Olmayıb və olmayacaqdır. Ona görə də gəlin, mən ekspertlərimizi salamlayayım, təqdim edeyim sizə, müzakirələrimizə keçək. Çünki Şərqiyə xanım haqqında bizim sujetimiz var və bizim bir yeni qəhrəmanımız da gəlib. Namazova İradə Nəsir qızı. İradə xanımı göstərin. İradə xanım 1979-cu il 7-ci ayın 1-də, yəni iyul ayının 1-də dünyaya gəlib. İradə xanım Bakı şəhərində dünyaya gəlib, amma 2019-cu ildə dostumuz Zaur Baxşəliyevin bizimləsən verilişində qonaq olub. Valideynlərini axtarır. Amma anası Namazova Firuzə Nəsir qızı 18 noyabr 2013-cü ildə dünyasını dəyişib. Və ölüm haqqında şəhadətnaməsi var. Anamızı da görməmiz. Yalnız Zaur sizə belə kömək edib ki, sizin ananız dünyasını dəyişib. Amma bu xanımın ən böyük də problemi nədir? Bu xanımın anasını görməyib. Bu xanım bildiyimizə görə özü bizə deyir, uşaqlıq vaxtında metrikasının bir yerdə harasa, küçədə və ya da ki,
zibil kutusunun karşısına atılıb, yəni fərziyə də ola bilər. Və bu xanımı yaxından göstərin. Ola bilər ki, məni yox xanımı. Bu xanımın atası, qardaşı, kimisə varsa, bizə əlaqə saxlasın. Atasının adı Namazov Nəsir Namazoğludur. Qızlar, siz bura niyə 1980-ci il yazmışsınız ki, xanımın pasportunda 1979-cu il yazıb? Yox, deyib, siz şəxsiyyət vəsiqəsini görməmişdiniz. Yox, dəqiq vermək lazımdır məlumat ona görə. Bir saylı körpələr evinə aparılıb. Bir saylı körpələr evi travmatologiyanın yanındadır yazılıb burada. 7 yaşından sonra birgəhdə internatda, 18 yaşında isə Qızıldaşda internat evinə göndərilib. Və mən bilmirəm nə qədər də düz olar, amma şey, haralısınız da bilmirsiniz, hə? Yox. Çox qəribədir. Çox. Həqiqətən düşünəndə ki, insan öz keçmişini bilə bilmir, valideynlərin tanımı bu. Xanım, ailəsiniz? Çox ağırlı. Evladınız var? Allah saxlasın. Neçə yaşındadır? 23. 23 yaşında. Hayalcı ailəsiniz? Döyüşüb oğlum. Müharibədə də oldu? Müharibədə. Gəlin alqışlayalım bu xanımı, deyəcəyim niyə. Uşaq evində böyüyüb. Amma elə bir evlad böyüdüb ki, vətən həsrəti ilə, vətəni sevən xanımı göstərir. Məni bütün günü burada göstərirsiniz. Bütün günü buradayam. Və mən, İradə mənim bibim qızının adıdır. Amma düşünürəm ki, biz İradənin atasını tapacaq. Mənim ürəyimə belə gəlib. Məncə İradə atasının işini istəmir. Yalnız onu bilmək istəyir ki, onun atası kimdir. Kim? Mən kiməm. Bəli? Mən kiməm. Həqiqətən də o qədər ağır sualdır ki, mən kiməm. Çox qəhər. Yox, o Azərbaycan Respublikasının vətəndaşıdır. Bugünlər onun şəxsiyyət vəsiqəsi də var. O bir anadır və elə bir anadır ki, əsgər böyüdən anadır. Və mən buradan bəlkəm də indi bizim efrimizə baxan kimsə varsa deyir, qızlar həmişə atasını oxşayar. Mütləqdir ki, İradə hansısa bir cəhətlərindən nəsil kişiyə oxşayır. Mən sənatovu desəm ki, taparam və 70%-dəki heç veriş başlamamış, tapmışam. Çünki elə bir zamanda yaşayırıq ki, portal deyilən bir şey var. Və, amma mən bilmək istəyirəm dəqiq hər şeyi ondan sonra. Bəli? Mənə baxmayıb, belə mənim üstümdə... Biraz bərk danış, zəhmət olmuşsun. Mənim üstümdə əziyyət çəkməyib o qadın. Anava halal eləmirsən? Yox. Elə demə məncə. Çünki mən xəstə olmuşam mənə. İradə. Bilmirsiniz axı, anavası İradə. Nəyə görə? O haqq dünyasındadır. İnsanların o Allahın qarşısında sənə görə cavabı verib. O, mən əminəm, Allah o qədər mərhəmətlidir ki, Allah insanın insanla olan haqqına girmir. O deyir ki, ya bu dünyada, yəni sən bu dünyadasın, ya da o dünyada sizi üzləşdirəcək və əgər, keçin buradan İsmət xanım, ona əziyyət verirsən sən neçə ildə, anın dünyasını 2013-cü ildə deyişib. Biz bilmirik sən anın niyə görə sən ora atıb. Tolik bəm, mən də əziyyətlə uşağımı böyütmüşəm, karıbqaların içində böyütmüşəm, həyətdə böyütmüşəm, niyə atmamışam? O vaxtı yaxşı. Tarix qeyd elədi ki, şəxsiyyət vəsiqəsi var, Azərbaycan vətəndaşıdır. Bu, bunun genel olaraq haqqıdır, yəni qanunu, hüquqi tərəfdən
Azərbaycan vətəndaşıdır, kimliyi bəllidir. Amma mənəvi kimlik deyilən bir anlayış var. Biz valideynlərimizin himayəsində böyüyürük, illərlə müəyyən bir nöqtəyə gəlirik, yaşa çatırıq. Özümüz artıq valideyn oluruq, amma valideyni itirəndə ağrı çəkirik. O ağrının əzabını illərlə daşıyırıq. Amma bir də var ki, sən kimliyi bilmirsən. Kağız üzərində kimliyin bəllidir. Mən soyadımı daşıyıram, filan kəsəm. Amma mənəm, mən kiməm, hansı soy kökə malikəm. Sadəcə mənə niyə maraqlıdır? İradə xanım Tolikona sual verdi, dedi ki, mən belə çıxdı ki, halal eləmir də anasından, bilmirik hansı səbəb. Əslində, mən heç bir səbəbdən övladını atan anaya, atanaya bəraət qazandıra bilmirəm. Hansı səbəb olur olsun. Mən də valideynəm, mən də anayam. Yəni, heç bir səbəb, heç bir səbəb övladımı zibil qutusunda, hər hansı bir məkanda qoymağa icazə vermir. Tahirə, mən sənin peşəkar jurnalist olmağı heç vaxt şübhə eləməmişəm, amma o qadın nə bir üst gözü atıb. Yox, bəlkə o qadının əlindən o uşağı alıblar. Kimsə atıb, ona görə biz bilmirik. Və mən indi oturub düşünürəm ki, bax, bir qadın uşaq dünyaya gətirir. Zaksı var, yoxdur və onun əlindən uşağı alırlar, qaçırdırlar, aparıb küçəyə atırlar. Bəlkə o qadın da illərlə axtarıb. O vaxtı nə Zaur olub, nə Xoşqədəm, nə Tolik, nə Amir. Heç kim olmayıb. O vaxtı silib. Ona görə də biz gəldilən kiminsə haqqına girməyək. Haqq qazandırmamaq bizə nədir? Mən haqq bizə kimə qazandırmıram? Bura gəlir, deyirik, mən uşağımı attım, getdim sevgilimlə, başqa ürkdə ondan uşaq, onlara üzlə tüfürürəm. Amma şey nə bilirsən bu küçəyə atılıb? Mən fikrimi tamamlayayım, mən bilmirəm. Bu xanım rəsmi nigahdan olub, rəsmi nigahdan. Bu qadın rəsmi nigahdan olub. Nə bilirsən ki, bunun atası bunu oğlunu aparı batmıyor. Bir dənə fikrimi izah edeyim. Mən bilmirəm hansı səbəbdən ananız sizi atıb. Hansı məcburiyyət onu buna vadar edib, bilmirəm. Gəldi mənə çıxındı, indi deyicə haqq qazandırmıram. Sizə dediniz ki, anam rəhmətə getsə də mən onu bağışlamıram, amma atanızı axtarmağa gəldim. 79-cu ildə mənə yaşlı 44 il bundan qabaq, bu heç bilmir ki, bunu doğrudan da zibilliyə yaşatdırlar. Ya, ya, yox, nə bilirsən? Tahirə xanım, sən qoy, bir əlavə edəyim. Təqdim edeyim. Tolik sizə sual verəndə dediniz ki, ananız rəhmətə gedib, amma onu bağışlamırsınız. Amma bütün bunlara baxmayaraq atanızı axtarırsınız. Eyni durum atanızla da bağlıdır. Yəni, atanızın da kimliyini bilmirsiniz. Nəyə görə sizi atıblar, onu da bilmirsiniz. Amma ata axtarışına çıxmışsınız. İnşallah ki, taparsınız. Çox məntiqli sual. Baxın, fərq, mənim üçün maraqlı olan fərqdir. Ana rəhmətə gedib o dünyasına, belə deyim də, qovuşub. Haqq dünyasında da onu bağışlamırız. Amma... Tahirə xanım, onun cavabını qoy, mən verim o sualın, o xanımdan qabaq. Bax, bu xanımın daxilində böyük bir boşluq var və o boşluğu heç kim doldura bilməz. Heç kim. Bugün onun övladı var, vətən müharibəsində dediyinə görə iştirak edib, əllərindən öpürəm o ananın, Allah var eləsin. Məsələ nədir? Bəlkə də oğlu ilə bugün çox xoşbəxtdir, ailəsi ilə çox xoşbəxtdir bəlkə də. Yəni, yaşayır. Sadəcə olaraq insan yaşadı olduqca, üzr istəyirəm, o nəslini, şəcərəsini, harada yaranıb, harada doğulub, bağışlamaq üçün axtarmır. Əmin olun ki, ona görə axtarmır. O sadəcə haradan gəldiyini bilmək istəyir və onun düşündən ki, haqqıdır. Bax, Tolik gətirdi atanızı meydana ki, tapmışam. Bu da ata, valideynin bu ata. Sualın nədir ona? Bax, ataya verə bilər. Çünki o boşluğu... Gəl, mən sizi təqdim edeyim. Siz qızı indidən bilirsiniz, elə bir şey salmışsınız ki, 43 yaşında xanım görmədiyi atasına nə sual verici, onu sənə deyə bilməz, Tahirə. Yox, bilirsin nəyə görə, Tahirə, onu sizə deyə bilməz. O istəri yaşamayıb, o istəri yaşamayıb deyə, o bilmir onu. Və ona görə biz onun atasından qabaq, Tahirə. İradə xanım, sualınız olacaq mı? Olar, mən sizi təqdim edeyim. Buyurun. Təqdim eləməyim sizlərə bugün. Tahirə xanımın təqdimatı ehtiyacı yoxdur, ona görə istəndim. Siz xanımın üstünə çox getdiniz, bilirsiniz niyə? Mən onun üstünə getmirəm. Heç siz bilmirsiniz ki, sabah onun atası sağdır, sağ deyil. Mən üçün 30% bilirəm. Mən bilirəm, o mənim ixtiyarım yoxdur. Mən ona inanamıram. Çünki mən... Atılan bu insan deyə Tolik. Sən xanıma düz peşəkar jurnalist düz sual vermirsən. Görmədiyin atılan nə sual verir? Sualım doğrudur. Nə sual verə bilər? Yatasın ki, məni niyə atılsan deyə bilərdi, Tahirə. Bir anlıq o qadının yerində özümü təsəvvür edirəm. Yox, eləyə bilməzsən sən. Sən o işləri yaşamamışsan. Eləyə bilməzsən. Yalandan danışmıyor. Eləyə bilməzsən də onun yerinə. Eləyə bilməzsən. İçində bir postu olan insanın sualı... Mən bir psixolog
ki olmayasın, nə bilirdin? Niyə biz dərtli insanları özümüzdən aşağı görürük? Onların yerini ola bilməzdik, olardım. Mən deyim ki, ağır bir mənim atam görüşdüyü arvada görə aparıb mənə tuberkulozu xəstəxanaya nəyə qoyub? Bir dəqiqə, biraz gəlin cəmiyyətdə sadə olaq, Tahirə. Niyə ola bilməliyik? Pis qadın yerinə düşə bilərdin, biri sənə atıb. Pis ərə düşə bilərdin, səni döyə bilərdin. Narkoman ərə gedə bilərdin. Niyə bugün sən? Başqa mövzuda məni də qınaya biləcəklər. Səbsən, gəlin bura gələn, bura gələn şikayətçiləri özünüzdən aşağı görməyin. Deyə bilməzsiniz. Mən icazə ver, burada fikrimi. İcazə ver, bura. Onlar təqdim edir. Yox, icazə ver, bura. Yox, da, yox, qınayırsın. Mən xanımı qınamıram. Mən olmaz, Tahirə. Bu gün sən, min dənə jurnalistin içində əgər illərlə jurnalistikada oxumusansa, prezident təqaüdü alırsansa, prezident sənə bilirsən. Bu o demək deyil ki, sən ərə gedəndə, sən də boşandın da ərindən. Niyə boşandın? Əziyyət gördün. Baxın. Sədaqət özün kimi görmədin. Bir dəqiqə. Mən sən 20 ili tanıyıram. Tahirə. Mən sən 20 ili tanıyıram. Boşanmağa heç bir qadını arzulamıram. Atasız böyüməyə heç bir qadını arzulamıram. Mənim şikayətçimi deyə bilməzsən ki, onun yerində ola bilməzdim. Tolik, dinləmirsən. O mənə sığınıb gəlib, sizə yox. Tolik, dinləmirsən. Dinləmirəm. Mən bir qadına atasız olmağı arzulamıram. Bir qadına arzu başqadır. Yerində ola bilmərəm. Bir qadına boşanmağı arzulamıram. Bir qadına tək övlad böyütməyi arzulamıram. Bu arzuları onun əri də var, uşağının da var. Ağrısının fərqindəyəm. Tahirə, o neynəsin? Bak, gəlib bura. Mən onu qınamıram. Sənin də oğlun var, onun iki oğlu var. Bax, bir düzə deyim. Onda mən də qınayım, mən də suçluyum. Tək övlad böyüdürük. Mən heç kimi qınamıram. Tahirə. Mən deyirəm ki, ağrım, o ağrı ki ağırdır, heç bir qadın o ağrını arzulamıram. Biz dünyaya gələndə Allah bizim valideynlərimizin kim olduğunu bizə deyir. Qətiyyəm. Bəlkə mənə də atam atma. Mənim atam, Allah ona rəhmət eləsin, onu əla vermişəm mən şey. Amma məni bir dənə qadınla evində bir kilo əncir yedim deyə, uşaq idim. Mənimlə qırğına çıxdılar. Sonra da mən ondan əziyyət çəkdim. Amma o qadın bir yaxşı adam idi. Enzeisti müəllimi idi, çox gözəl insan idi. Mənə dəfələrlə baxıb haqqına girə bilmərəm onu. Mənim atam mənə baxmamağa görə apardı, məni qoydu Mərdəkanda sanatoriyaya. Və mən çıxdım bir gün sanatoriya həyətinə, Mərdəkan girəcəyində. Oxudum, gördüm, yazıb tuberkulozlu xəstəxana. Mən oturdum 24 nömrəli marşruta, gəldim Əzbəyova, oradan getdim Razinənəmin yanına, dedim atam mənə aparıb çıxotkaların yerinə qoyub. Mən də atam mənə baxdım. Ağrı qaldı mı? Bir dəqiqə. Mən bunu danmıram. Siz burada deyirsiniz ki, mən onun yerində ola bilmərəm. Hamımız onun yerində ola bilərik. Hamımız, hamımız Tahirə. Mən elə demədim. Mən deyirəm ki, elə demədin, necə elə dedin də? Yox. Heç birimiz hamı oxumuş alim ola bilmərik. Buradan hamıya bir-bir bax, buradan sual verin. Mən iradənin atasını tapacağam. Kim o ağrını yaşamağa arzulayır özünə? İsmət xanım, arzulayırsınızmı? Övladınızı arzulayırsınızmı? Gəlin, mən ekspertlərimizi təqdim edeyim, ondan sonra keçək biz müzakirələrimizə keçək. Mən istəyirəm elə bizim burada oturan Demokrasi Gənclər İctimai Birliyinin direktoru, bizim gözəl və doğrudan da bizim hətta rayonlara da gedib. Ekspertlərimizə hamısı sağ olsunlar, can yandırırlar bu verişə. Tahirədən başqa görürəm. Ayda bir dəfə gəlir, onda da mənimlə qırğın edir burada. Mən haçan dəvət edirsiniz, İnşallah. Gəlirəm. Gələn həftə bütün günü Tahirəni dəvət edirəm. İnşallah. İnşallah. Bizim gözəl... Sən də mənə ad günü və dəvət eləmə, təbrik edirəm. Mən əziyyət vermək istəmirəm də çox adama. Bilirsən niyə? Çünki son zamanlar ad günləri maddiyyatdan bağlayılır. Bugün mən bəziləri görüb, deyir ki, sən bizi niyə çağırmamışsın? Valla, toy eləyəcəyimizmə hamımızı çağıracaq. İnşallah. Gəlin, Vəfa Vəliyevə alqışlayaq, xoş gəlib. Bizim, baxın. Gənclər var ki, onların da valideynləri istəməz ki, onların narkomaniyada uçar olsunlar. Amma bugün o qədər ətrafımızda düşmanlar var ki, o uşaqları biz gələn həftə mövzu qoyacaq. İdman, narkotik və onun cəmiyyəti inteqrasiyası. Bunu mən deyirəm indi, bunu mütləq edir. Çünki bizim hər dəvə verişimizə Baş Narkotikların Mübarizə İdarəsindən bizim çox dəyərli dostumuz Nəcəf bəy də gələcək bura inşallah və mən icazəsini alacaq. İstəyirəm, bildirim ki, heç bir valideyn istəməz ki, evladın narkotikdən əziyyət çıxsın. Amma əgər çəkirsə, mütləq də ki, peşəkar komandaya onu vermək lazımdır ki, onu beyin şuur altı bu cəmiyyətə yenidən normal vətəndaş kimi qaytarsın. Sol Əndulun Rehabilitasiya Mərkəzinin rəhbəri Oruc Məmmədov da alqışlayaq. Dərdənin Ləmbərən kəndində dünyaya gələn, bəlkə də universitet oxumayıb, amma bugün cəmiyyətə çox yararlı vətəndaş olan, onlarla qazimizə öz dostları hesabına ev tikdirən, yüzlərlə ailənin evlatlarını, necə deyim, xəstəliyi ilə müalicə edən bizim dostumuz, blogerimiz Elçin Ləmbəran, gəlin, salamlayaq.
Qüsursuz NİT Mərkəzi rəhbəri Respublika Qadınlar Cəmiyyətinin İctimai Birliyinin Ailələrə Sosial və Psixoloji Dəstəyi, bu nə bahalı bir təqdimatdır, şöbəsinin müdürü, 15 illik peşəkarlığı ilə defektoloq logoped bizim sponsorumuzdur, dostumuzdur, Esprə xanım Qafarovanın, gəlin alqışlayaq. Və mən bayaq da etdim, Tahirə, mən 20 ildir tanıyıram, 20 ilə yaxın olar Tahirəni tanıyıram. Tahirə nəşriyyatda olan o tozlu, o remontsuz, o kabinetlər vardı ki, hər qəzetin öz yeri var idi. Orada işləyə gəldi və prezidentimizin təqaüdçüsü oldu, prezidentin fəxri diplomuna layiq olurdu. Jurnalistlər evində, hansı ki jurnalistlər, orada evə layiq görüldü. Çünki illərlə, müğənnilərlə hansı Instagram səhifəsi açaraq yox, jurnalist kimi fəaliyyət göstərdi və peşəkar jurnalistimiz Tahirə Məhməd qızını alqışlayaq. Və mənim verilişimin daimi eksperti, peşəkar hüquqşünas, ailə problemləri üzrə ekspert Zahir Quliyevi də alqışlayaq. Mən nə edimi istəyirəm? İradə, heç hissiyat sənə nəsə deyibmi ki, ata sağdı, ya ata ölüb, qardaşım varmı? Çünki insan hissiyatı olur da, mənim hissiyatım var. Mən özüm hissiyatım var, dedim ki, elə belə prop üçün. Bir dənə elə belə mesaj yazım sizin verilişinizə. Nə hiss edirsin də yəni? Də yəqin ki, var, onlar var. Yaşamağını hiss edirsiniz. Amma burdan mən demək istəyirəm ki, əgər doğrudan da Nəsir bəy bizə baxır, bəlkə də imkanlı adamdır, mən üçün sən atından heç istəmirsən. Yəni, bilsin, çünki bəzi insanlar qorxurlar, ha, belə şeyə görə ki, ay mənim, amma burada da bir şey var ki, bunların nikah haqqında şahadətnamə, doğum haqqında şahadətnaməsi var və bunlar nikahda olublar. Yəni, bunlar heç nədən, yəni bu qeyri-nikahdan dünya rəsmidir bu. Demək ki, hüquqi baxımdan, hüquqi müstəvidə də atasından nəsə tələb eləmək. Lazım deyil, ay Tahirə. Səni danışdıranda adam ürküdür sən orada. Yox, ürkütmə. Ay, bəlam, bu atasını görmək istəyir. Hüquq müstəvisini qoy qırağa. Mən bu izlə danışdırım. Ay, bəlam, bunu ata əsrətindən sən eləmə elə, çamağa qorxur. Yox, qorxmasın, niyə qorxur? Daha deyirsən, dəmdir. Əgər ata onu atıbsa, evi mülkü varsa, dünyaya gəlib, istəmir heç nə, nədən olmasın, bu qız atasından heç nə istəmir, atasını görməyirsin, sən o nəfəzini niyə danışırsan? O ata əgər sağdırsa və ata baxırsa, siz ediniz, o ümumiyyətlə deyəcək, heç mən belə atam tanımıram. Aysa, o, eləməz, Tahirə, yox, o atan istiqi olsaydı, 40 ildə qızını tapardı. O insanın, demə də qorxuzma, hürkütmə, Tahirə. Baxın, gəlin, biraz haşiyyə çıxam deyək. O insanın atalıq məsuliyyəti olsaydı, övladının harada olduğunu bilərək, çox haşiyyə, o daş ürəyliyini qoymadı, qanun, daş ürəyə olmadı. Qanun nə deyir? Qanun deyir ki, əgər ata sağdısa, bu günləri iradənin, Allah multimilyoner olsun, iradənin ondan nəsə tələb eləmək hüquqi yoxdur. Atanın ilə rahat olsun, rəhmətə gedəndə, mülkiyyətində nəsə olsa, oradan iradə də vərəsədir. O da sağlığında əsr bağışlayı da bilər. İstəmir, xanım eşi istəmir. Siz onu tanımırsınız, bu dəqiq görmürsünüz. Ona görə ata rahat olsun, gəlsin. Siz niyə o nəfəsində danışırsınız? Qızım deyil, hörməti istəmir. Bu qadın bir dənə müraciət eləmək, bayağın son taliyini, müqəddəratını əldə edirsiniz. Xəbəri yoxdur ki, iradə adında qızı yaşayır. Bəlkə də atan bu dəqiqə iradəyə ehtiyacım. Çünki qutuya atırsa, mən görsəm ki, bu qədə adam məndən nəsə istəyir, heç deyirəm, tanımıram. Mən deyirəm, heç tanımıram. Bəlkə də, ay Tarif bəy, iradənin atasının bugün iradəyə ehtiyacı var. Bəli, bəli, mən də onu deyirəm də. Yəni ki, bəlkə də heç xəbəri yoxdur qızı yaşasın. Xoşbəxt olacaq ki, qızımı tapdım. Mən istəyirəm, ekspertlərin Krupnu planla iradəni göstərim. İradə, ikinci kamerayı düz bax. Qardaş, fırlad ora. Düz bax. Çünki üz cizgiləri hər şey yox. Sən yox. Sən onu göstərmə. Nəriman nömrə 2. Sən ora gedmə. İkinci kamera. Biraz da qabaqda verin o xanımı. Və mən istəyirəm sən burada, səni tanıyanlara, qohumlarıva, Namazovlar ailəsinə, çünki bir soyad var da, familiya var. Ailəvə deyəsən ki, mən atamı görmək istəyirəm, sağdırsa, pistirsə, onu görmək istəyirəm. Qardaşlarım varsa, mən onları görsünlər. Çünki ola bilməz ki, qan çəkməsin başa düşürsə. Buyur, İradə. Salam, mən atasını görmək istəyirəm. Sənə ehtiyacım var.
Ne ihtiyacın var ataya? Bilmek istiyorsan kimin kızısan, bilirsen ama kağızda bilirsen. Bilmek istedim, arkam olsun benim. 43 yıldır ben yatakhanada yaşıyorum. Gelsin. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Reabilitasiya Mərkəzinin və Reflex Tibbi Reabilitasiya Mərkəzinin sponsorluğu ilə ümidlə gəl davam edəcək. Verişimizin baş sponsoru ölkənin tanınmış və peşəkar həkim nevroloqu Yeganə xanım Rəşidovadır. Bütün növ sinir sistemləri xəstəlikləri ilə yanaşı, insult, yuxusuzluq, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, depressiya, xroniki yorğunluq sindromu, reflektik sinir xəstəlikləri, panik atak, demans, Parkinson və nevrozların müalicəsini həyata keçirdir. Siz də bu kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, düşünmədən həkim nevroloq Yeganə xanım Rəşidovaya müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 050 354 96 75 055 332 52 46. Amerika Ortokeratologlar Akademiyasının üzvü peşəkar oftalmoloq cərrah Günay xanım Əliyeva ilk dəfə Azərbaycanda miyopiyanın qarşısına alınması üçün linzaların tətbiqini icra elədi. Bir çox balalarımız gecə linzalarından istifadə edərək eynəksiz məktəblərinə də gedirlər. İstənilən yaşda pasiyentlərdə 100% görməni təmin edir. Yeni nəsil eksimer lazerlə və ya Amerika istehsalı olan ağıllı linzaların tətbiqini, çapıqsız, kəsiksiz blefaroplastik əməliyyatını, endoskopik qaş gərmə, badam göz əməliyyatlarını da uğurla həyata keçirdir. 050 850 85 00. Qüsursuz Nit Korreksiya Mərkəzində logopedlər, kəkələmə mütəxəssisləri, psixoloqlar, refleksoloqlar, İrandan dəvət olunmuş duyu bütünləmə mütəxəssisləri, xaricdən gətirilmiş aparat və testlərinin köməyi ilə autizm, serebral iflic, Down sindromu, psixoloji və nit inkişafı ləngiməsi kimi diaqnozların müalicəsini həyata keçirdir. Defektoloq logoped Esmira Qafarova pasientləri özü qəbul edərək onlara fərqli proqramlar tətbiq edir. Gənclik filialı 055 485 75 25, Sumqayıt filialı 050 288 32 32 və Biləcəri filialı 070 485 75 25. Aid Group dünyanın ən böyük xaricdə təhsil şirkətidir. Aid Group artıq dünyanın 16 ölkəsində fəaliyyət göstərir. Azərbaycan, Amerika, Kanada, Özbəkistan, Türkiyə, Dubai, Rusiya və s. Yalnız attestatınız varsa, xarici dil biliyiniz yoxdursa, xaricdə təhsil alıb ölkəmizə dönən, kariyer həyatında uğur qazanan tələbələrimizdən biri olmaq istəyirsinizsə, Aid Qrupa müraciət edə bilərsiniz. Sol and Luna Rehabilitasiya Mərkəzinin peşəkar heyəti asılılıqdan əziyyət çəkən pasientin psixi, fiziki və uşaqlıq travmalarını araşdıraraq onlara özəl proqramlar tərtib edir. Həm fərdi, həm də qrup şəklində keçirilən terapiyalar zamanı şəxsin anonimliyi 100% qorunur. Kursu bitirdikdən sonra isə şəxs işlə təmin olunur. Siz də ilk öncə özünüzə, daha sonra ailənizə və sevdiklərinizə yararlı insan olmaq üçün Sol and Luna Rehabilitasiya Mərkəzini seçin. Ünvan Novxana, əlaqə nömrəsi 055 838 15 75 050 838 15 75. Tibb elminin və yüksək texnologiyaların nailiyyətlərini özündə birləşdirən Avropanın yeni nəsil reabilitasiya avadanlıqları ilə təchiz olunmuş Reflex Reabilitasiya Mərkəzinin peşəkar həkim heyəti Azərbaycanda yalnız bu mərkəzdə olan avtomatlaşdırılmış reabilitasiya avadanlıqları ilə qısa zamanda pasientləri aktiv və sağlam həyata geri qaytarır. Bütün növ travmaları, oynaq xəstəlikləri, neuropatiya və osteoporoz, skalyoz, kifoz və lordoz zamanı Reflex Tibbi Reabilitasiya Mərkəzinə müraciət edə bilərsiniz. Duruşunuz dik, yerişiniz düz olsun. Nəriman Nərimanov rayonunun İsmail Hidayətzadə 7A 050 250 5619. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Reabilitasiya Mərkəzinin və Reflex Tibbi Reabilitasiya Mərkəzinin sponsorluğu ilə ümidlə gəl davam edir.
Ümidlə gəlverilişdə üst tutan Şxaliyeva Şərqə xanımın şikayəti əsasında Albalı qəsəbəsinə gəlib çıxmışıq. Hansı açar? Bak bu evin daha açarı, bu kapının daha açarı. Düz danışa bilərsən. Mən düz danışa. Düz, amma açar məndə yox. Can bala düzün deyilən. Siz bura gəldi, atan sizi buradan qovulur. Ailənin dağılmasını istəməzdiniz də yəqin. Əlbəttə ki, istəməzdim. Da mən heç nə demirəm. Az sonra. Ümidlə gəldi. Şərqiyə. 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 Şərqiyə bilmirsiniz şikayətçilərdən kimdir? Qaynatın sənin haqqında niyə birinci dəfə efirə zəng vuranda? Uşaqlar, efirə başlamışıq. Başlaya bilərəm efirə mən? İtirdiniz yenidə özünüzü bir reklamda burada. Nə olub? Sonra da yığır sular mənim ad günümdə mənə göstərir. Güya mənim cəmaata göstərirsiniz də güya ki. Ad günüm qutardı, getdi indi, veriş deyil. Şərqə niyə qaynatan sən birinci dəfə efirə zəng vuranda dedi ki, onun haqqında qonşular deyərlər ki, necədirlər, necə deyirlər? Niyə? Yəni, mən o evdən 2 ildir çıxmışam, yəni o evdən heç bir... Xanım, niyə sənin haqqında qonşular fikir bildirməlidir? Bilmiyorum, o qaynatamın fikridir, yəni... Bir sakit olun, zəhmət olmuşsa. Hə? O qaynatamın fikridir, yəni bilmirəm. Qonşular mən çox yaxşı tanıyır, mən dolar... Bir də ki, sən mənim verişimdə demirsən ki, indiki sənin həyat yoldaşının... Yoldaşı 4 dəfə ərə gedib. Bəli. Bunu sənə kim deyib? Xanımı göstərin. Mən o xanımı tanıyıram. Özü də neçə dəfə Vüsala zəng eləyəndə, ailəli olanda açmışam. Sənin ailəvin dağılmağında xanımın nə rolu olub? Yox, ailəmin dağılmağında xanımın rolu olub deməmişəm elə şey. Sadəcə demişəm ki, mən o xanımı illərdir tanıyıram. Rayonda bərabər görmüşəm onu. Yoldaşımla neçə dəfə danışanda da dəfələrcə görmüşəm. Qaynatama da hətta demişəm ki, yəni o xanım var. O da dedi ki, Şərqiyə həll eləyərik. Belə şeylər olubdur. Şərqiyə bura televiziyadır, bilirsən də. Bəli. Yəni, burada nəyisə gizlədəndə kimsə zəng vurur, deyir. Bilirəm, bəli. Mən səni bura gətirəndə, dəvət eləyəndə sənin ailə problemi və görə. Çünki hüquqi sənin, hanı məhkəmə kağızlarını yazmışsınız bura? Məhkəmənin qərarı ilə, hansı neçənci il olub məhkəmə? Yazın bura qoyun da, mən beynimcə işləmir axı, mən bilmirəm, danışın, bunlar hanı məhkəmə qərarımız, gətir mənə ver bunu. Bunları bir yazın da, könür, neyin üstü bura bu qədər şey yazmışsı? Mənə yazın, neçənci ilə məhkəmə qərar verib 2017-500 bunun borcu var, mənim beynimcə işləyir burada. 2021-ci ilin yanvarında hansı rayonda olub məhkəməmiz? Ağdaşın məhkəməsində. Bu xanımı biz bura buna görə gətirmişik ki, hörmətli qaynata. Qaynatamızın adı nədir? Əliyev Məzahir. Məzahir bəlim, biz sizin gəlinimizi bura sizin verdiyiniz müsahibəyə görə gətirməmişik ki, gəlinim pis idi, nə bilim, gəlinim kiminəsə yazışırdı, neynirdi. Bu ayıb deyil belə şeylər. Ayıbdır, yoxsa ayıb deyil bu yaşında. Necə yaşı var qaynatovsun? Pensiyal, 65-66 yaşı var. Yəni, nə qədər düzdür? İki dənə oğul anasını. Yəni, nə qədər düzdür bunu eləmək? Məzahirin anasıdır. Nədir bu? Nəyə eləmək istəyirsiniz? Güya bunu eləmək ilə biz 17.500 səndən almayacaq. Bunu biz almırıq ya səndən. Ay qardaş, ay kişi, ay aqsaqqal. Bu aqsaqqallar niyə bu get-gedə saqqallarının da ağını itiriblər? Niyə sözümüz belə iğrənc görünməlidir? İki dənə nəvim var ya, oğul nəvəsi. Bu nə iğrəncliyidir, bu nə ifratçılıqdır? Nədir bu? Nə demək istəyirsən, ey bundan? Yaxşı kişinin arvadı başqa yerdə gözü olmaz. Vəssalam, günahı oğlunda axtar, işitirsən mən. Günahı ged oğlunda axtar. Bu qız pis olsaydı, iki dənə oğlan böyütməzdi 16 yaşında, 14 yaşında. Aqsaqqal kişisin, ağzıma çıxan danışınca, müsahibinə ki, mənim qızım filan kəsdən gəl, ayıb döyürək, kənd yerinə çıxacaqsınız. Bu nədir, bu nə zamanı biz gəlmişik?
Ne zaman niye gelmişsen neysen? Vermeyeceğim sen müsahibe ve fire. Ha könül alsın senden o müsahibeni. Tarih ha orada yıksınlar. Şey. Ne danışırsınız? Bir kadını lekelemeyin ne kadar doğrudur. Aldığın gelin de dört defa erdi olup da değiller de. Ne olur be? Ayıp diye ben önce verişi yaparım abim ne terbiye yap. Ben öbürsü verişlerden farklıyım. Ben sana durup burada demeyeceğimi sen düzelemsin. Ya da reytinge göre 2 yıldan sonra oğlun asker aparacak. Onu burada bir yapar elemeyeceğimi. Alacağım ona o 7500'ü. Çünkü devletime göre alacağım senden. Azerbaycan Respublikası Mahkemesi karar çıkardı. 17500 bu kadına borcu bulunur. Üste geldi aliment. Şefkat Hanım da aliment'i kaldırır. 225 manat ediyor. Siz 500 manat değerli bu kişiye pul vermeli. 450 manat pul vereceksin. Bir kadını lekelemeyi ne kadar düzdür? Ne diye, kadar düzdür? Hatta bir, üstüne şer attığına göre ben o hanımın yerine olsam onun için de ayrıca mahkeme açarım. Kardeş, 16 yaşında oğlu var ya bunun. Sabah bunun 16 yaşında oğluna diyecekler sen babun, anın için böyle deyip o geçse bıçaklasa onu katil olsa kim cevap verecek ona? Yeke kişisin he. Tarık Melim bir kadına leke atmak ne kadar düzgündür? Uşağın yanında dediler orada. O uşağı sabah biri bir söz son tabi eylese, az yaşlı uşağı kimize bıçaklasa ne olacak? Sen bu ülkeye indi yararsız kişisin ama o asker gidecek. O men torpaklarımı koruyacak. Ay sen kanı, sizin kanınız diyor. Öz adım, ne kadar düzde bir kadın hakkında pis sözlerdi mi? Ne kadar aslantı he? Yakşı bu kadın pisiydi, senin oğullara bakırdı. Gedeyt de görüşeydi o yazan adam varsa oyuna. Ne inirsiniz siz? Ne inemeyi fikrindesiniz siz? Onsuz o pul senden alacak. Gün sen o lekelemeyle o pul evi satabilmir. Ben devletten bu defa kayış ediyorum. Ev haraca çıksın. Neçeye sattın özleri bilir. 17500'ü veriyorsun. İstiyorsunuz satın o evi. İstiyorsunuz satmayın. O kadın pis kadın olsaydı 2 tane oğul büyütmezdi kirayelerde. Gelip onun bunun kapısında kul işlemezdi. Kafelerde bu borç da işlemezdi. Gelin biraz üzülsene. Niye uşağları, oğul uşağları verirsen o pis kadına büyütsün? Bir. İkincisi, hatta pis kadın olmuş olsa da böyle bu senin mülkü mensuliyetten azal edemeyin. Bak tamamdır Aziz. Ben hanımı melake de çarpmayacağım çünkü tanımıram. Hayır kardeş. Senin ihtiyarın da yoktu onun esirciyesini. Ama mesele ne? Bilirsen niye atam? Yok. Bunun kaynatası demedi, 17500'e göre buna götürüp deyir ki bizim elimizde neyimiz var? Ay kardeş ben bunu buraya getirip Azerbaycan'ın nümuneli kadın obrazını göstermirəm. Oğlun oraya arvad getirip borcunu oğlun verir. Bunun adına kredit çıxartıb bankdan. Kişiləşib oğlun ev tikib kreditini verməyib. Kardeş 17500'ü verməlisini verəcəksən də. Borcunuzu qaytar. Onun hakkında nasıl danışmak artık olar. Hanım gelip ne deyir? Deyir mənə borcunuz var, mənim borcumu ödəyir. Bu hanım borcunu istəyir, başka hiçbir şey istəmir. Ona çatacak borcu istəyir. 2 ildir bu hanım qalıb, yəni kirayələrdə. Niyə bunu axtarmırdınız? O nəvə, adınızı olan nəvə var. O nəvə qalıb kirayələrdə və siz bu günlərə gəlirsiniz. Qurban olun, Vəfa xanım, bu sözü deyirsiniz. 2 ildir bu qadın gəlir ki, mənim keyizlərimi verir, vermirlər. Efirden sonra ceyizlerini verirler. Haberimiz var. Ayıp duyun. Dilen Elçin. Dilen indi o kişiye ne demek onda Tarık Bey olmasaydı bu kız ele yaşayacaktı özüyle ve siz de özü için yaşayacaktı. Biz görmüştük ki aksakallar bir neslin başçısı olur. Yani o nesilde, o kökte. Ben rayon uşağında kentte büyümüşüm. Bir problem olanda derhal aksakallar gelir, bir şeyler gelir. İndi cemiyetimizde yine güzel aksakallar var. Ama böyle aksakallar da saçları ağarmış kişileri de görüyor. 60 yaşı var, 70 yaşı var. Durup bir gelin hakkında, ne bileyim bir 20-30 yaşında bir hanım hakkında bir edep sözler danışır. Bunu ona yaraştırmıram. Bir hanım gelin pis olsa bile o senin nevelerini büyüdür de. Sen oturmuşsan Ağdaş'ta mı ya bu Albalı'da mı sen öz keyfinde damağındasan. Cemaat sen iki nevelerini büyüdür. Diyebilirsin ki Vüsal bu hanımı gelin alıp, toy eleyip, iki siz... oğlu var. 14 yaşında, 16 yaşında. Bu hanımın adına kredit götürüp bankadan. Efti ki sonra bu hanımı atıp çöle... Hanımı çıkardan kimi kadın getirip yanına alıp 4 defa 3 defa indi özü bile bir sebep ol bir dakika. Şimdi bu kadına 17500 vermelidir. Süründürürler ileride babana sen görüp geçen de bana dedi ki ev satılmır. Kardeş bana ne var ev satılmır? Tarık Bey herkes boşanabilir. İcraç var hara bakırsın. Ama esir niye kişi gelip var her araca koymursun? Pencereyi götürür. Çatımı gelip evden rayondan elinden uşağı alabilirsiniz. Bu kadının 17500 alabilirsiniz. Kasıp diye işin görebilmirsiniz. Bir tanesi gelsin pul versin bu icraçlara oradan buradan alın pulu gör anadan uşağı necə alırsın. Bir anlık evden asılsın bayrak. Tarık niye Bey. Alabilmirsiniz bu saldan pulu? Buyur Elçin. Bir anlık təsəvvür edirsiniz. Allah minaqa tuzağı eləsin. Mən aileden boşanmışıq deyək ki
düşmüşəm xanımla, balalarımla mal mülk davasına, maşın davasına, ev davasına. Allah'a and olsun, mən belə adamları inciməsin, övürsəl. Mən kişi, yəni şalvar geyinirlər ha, amma kişi gözündə görmürəm. Qardaş, sənin övladlarını böyüdür, indi bir yastığa baş qoymuşsunuz, uzun il yol gəlmişsiniz. İndi alınmayıb da həyatdır, boşanmışsınız. Pencəyini götür, çıx getdən ha, bəd bağın balası. Ay qardaş, niyə gedir ki? Alaf getsin, valla iş mal mülk davası eləməsin. Bu dəqiqə mənim kiməsə borcum olsa, məni məhkəməyə verirsə, icraçılar gələr mənim pişiyimi divara çıxardar. Bu qadın 2 ildir bu qadının əlində məhkəmə icrası var. Bu icraçı gedib Vüsala evdən çıxardı. Çünki ağdaşdadır axı. Bu icraçı ağdaşdan gəlməlidir Vişnyovkaya. Bu qalstukun taxmalıdır. Qardaş, sənin dalınca maşın göndərim. Sənin işimin adı nədir? İcraçının adı nədir? Əliyev, Abbasov Mahir. Abbasov Mahir müəllim. Qüdrət Malik. Abbasov Malik. Mahir Qüdrətoğlu. Mahir müəllim Qüdrətoğlu. Siz bu dövlətdən pul alırsınız da, yəni siz məmursunuz. Sizin işinizin adı budur ki, məhkəmənin çıxartdığı qanunları, qərarları icra edəsiniz. Siz o qapıya 3 dəfə getməliydiniz və sonra akt tərtib eləməliydiniz ki, bu ailə öz xoşluğu ilə bu evi satmır. Sonra bunu verməliydiniz icraya, hər raca çıxartmalıydınız, bunu satmalıydınız. Bu qadının pulunu verməlisiniz. Mən Vüsala stop qoymuşam Bakıdan. Vüsala ara çıxacaq ki, buradan bura gedə bilmir. Rahat deyil kabinetdə oturmaq, bir qərar vermək. İşimizin adı nədir? Bacarmırsan işi, qardaş. Geç, çıx or. Ona görə mən deyirəm ki, icra probasiya idarələri rayonlarda oranın sakinləri olmamalıdırlar. Tam başqa bir rayonda yaşayan adam ora gəlməlidir ki, ay mən İskəndərin oğluyam, ay mən Tahirin oğluyam, qohumluq əlaqələri var, o buna qız verir, o Uçaskovaya zəng vurur ki, mən sənin Şirvənəm, bu buna zəng vurur, belə şey olmamalıdır. Tarık bəy. İcra edin işimizi, ay qardaş, işimizi görürüm. Çox xahiş edirəm, bir vacib məsələ deyim, bax bu haqda, yəni dövlətin bu haqda praktikası var. Müharibə dönəmində polis orqanları, daxili işlər nazirinə əməkdaşlar, rayonlar bir-birini dəyişdilər ki, güzəşt olmasın. Misal üçün, Qəbələnin polisi Bərdəyə gəldi, Bərdənin polisi Qəbələyə struktur belədir. Hətta hakim orqanı rayonda, mən bildiyimə görə eyni rayonun hakimi eyni rayondan olmamalıdır ki, orada bəzən ədalətsizlik ola bilər ki, qohumluq əlaqələri, hətta hakim evində belə rayondakı hakimin söhbətini aparmamalıdır. Yəni, bu konstitusiyada var mı? Səhv etməmsə. Ama, bəli, yəni, bu günləri icra oturur. Mən məzahirin kirvəsi olmuşam. Bu işi biraz uzat girəm. Bu da götürür buradan. Buradan götürür vərəqi, qoyur bura. Zəng vuranda deyir, sizdən qabaq mənim işlərim var. Növbə ilə, xanım, növbə ilə. Bəli, elə deyir. Amma növbədən kənar da işlər görə bilirsiniz. Gəlin, bir imkanlı kişi boşansın arvadından, kəsib bir qızı alsın, uşağını əlindən almaq olsun, gedəcəksiniz, son əlindən uşağı alacaqsınız. O uşağı ağlaya-ağlaya gətirib qoyacaq və deyəcəksiniz ki, ya da kimsə bir dənə ev tikir, qanunsuz icra başçısı bundan qabaqki icra başçısı pulunu alıb, İcazə verib tikməyə, indi təzə icra başçısı gəlib, gəlirsən, sökəndə deyirsən ki, mən qanunla iş görürəm, mən icra probasiya mənəlim. Bəs nə oldu bu xanım, bəs iki dənə əskər böyüdür? Tarix bəy, əks, yəni... Niyə almırsan? Yəni, onlardan bir cavab gəlmədi, mənə maraqlıdır. Tarix bəy, o günləri yolda mənə biraz dərdini danışdı, deməli, adam torpağı alıb. O məsələ biraz başqa məsələ, adam almayıb, yox, yox. Mehriban ana, mən sizdən qabaq tanıyıram, onu yarım. Xayicim, şəhid ailələrinin problemini bura qatmayaq. Mehriban ananın problemi başqa problemi idi, Zahar bəy, deyim niyə? O da bilir məndir. Mehriban anaya bir dələdusun biri, adında bir hektar torpaq olan adam, sənətsiz bir sənətsiz, götürüb o boyda bir hektardan bir sot yer vermişdi qadına, bir sot. Və mən onu özüm, iki sot, özüm şəxsən, o sənət məndə də var, o sənəti mən, Sabunçu rayon icra başçısı Adil müəllimin şəxsən evladına göndərmişdim və demişdir ki, lazımsa bir şəhid anasına qurbandır. O sənəti varsa, o yerdə biz ona ev də tikirik, obyekt də tikirik. Bəlli oldu ki, bu adam Bağbostan adı ilə bir hektar torpağı şəhid anasına iki sotun verərək istəyib ki, ora kub çalınsın və oradan sonra özü oradan biznes qazansın. Bu da alınmaz. Devlətimiz lazım olsa və Mehriban anaya başa düşdü ki, orada yaşayan bir çox şəhid ailələri var ki, əgər onlara icazə verilməyibsə, orada obyekt tikilsin, Mehriban ana tikilsə, obrası şəhid ailələrinə qarşı haqsızlıq olar. Şəhid ailələri bizim başımızın tacıdır, onlara bizim canımız qurban, devlətimiz hər bir şey eləyir, lazım olanı da ev də verir, pul də verir. Ona görə bəzi dələduzlar
şehit ailelerinin adına gelirler. Dükkan açırlar, ev açırlar, vergiden yayılırlar. Onların tübepsilemeyi lazımdır. Çünkü şehit ailelerimiz başımızın tacıdır. Evet. Ama siz bəziləri var ki, dələduzlar. Hansılar ki, devleti alladıb şehit anasını, şehit anası yazığın ardında 300 minli bir tane var, şehit anasının adına market açıb. Şehit anasının marketi olsaydı, balası yazıq gelib universitetdə oxuyardı, bir o da bir məmur olardı da. Mənim kasıb başı yaylıqlı, namuslu geriyyatlı adamın, anamın niyə adını öz çirkin əməllərimizə salırsınız ki? Aypul olub şərəfi olmayanlar, niyə bir edirsiniz ki? Mənim o anam əli yalı böyüdü, bir oğladı. Olan market olsaydı, olan da uşağı Amerika'da oxuyardı, qurban olun. Tamam, neyse. Bu, elə mən də məsələn bu tərəfim demək istəyirəm. Gəlin biz baxaq görək. Biz bugün Şərqiyənin Tarix Bey bir əlavə eləyim bir cümlə. Mən bunu bir dəfə sosial şəbəkədə də video şərh halında demişdim. Gözəl məmurlarımız var, vətənə xidmət edən şərəfli insanlar var, Allah hamısını qorusun. Amma bugün ən böyük problem odur ki, bölgələrimizdə o qədər səriştəsizlik var ki, mən bunu faktiki deyirəm. Hər yerindən duran adam, Bərdənin Lənbəran kəndindən, məsələn, Kürdəmirin Sığırlı kəndindən, Qubanın Xınalıq kəndindən hər əlinə bir telefon alıb ən xırda probleminə görə cənab prezidentə müraciət edir. Mənə zəng vurublar, cənab prezidentə məmurun cənab prezidentə parkın dalını satıblar. Kimdir o? Hansı rayon idi o? Nəyi? Parkın dalını satıblar. Ağdaşdı. Ağdaşda park satmaq olar. Park devletin deyil. Allahın olsun. Stadion nəyə satıblar? Keçmiş başçı stadionu satıb. Xəstəsiz siz. Başımız xarab olub sizin. Yəni dəhşət şeylər baş verir. Siz nə işlə məşğul? Devletin yerini satıb. Cənab prezidentə, sadə vətəndaşın arasında 100 dənə idarə var, təşkilat var. Amma görün bunlar nə qədər səriştəsiz işləyirlərsə. Hər vətəndaş, hər yerindən duran insan birbaşa video çəkib cənab prezidentə müraciət edir. Bax, bu belə pis bir bunlar var, başqa səriştəsizlikdir. Təsəvvür eləyin ki... Bax, Ağdaşda problemdir. Ağdaşda problemdir. Ağdaşda problemdir. Birinci yerli deməli burada islahatlar olmalıdır. Bu işçilər mən bu dəqiqə deyim ki, gəlin bax buradan elan edirəm. Ağdaş icra probasiya ilə problemi olanlar 050 205 10 30 nömrəsinə müraciət etsinlər. Ümumi ölkədə rayonlarımızda, əsas da bölgələrimizdə icra probasiya ilə problemləri olanlar zəhmət olmasa qaynar xəttimizə problemlərini yazsınlar. İndi bax telefonlar susmayacaq. Bilirsən niyə? Mən özüm də bölgədən olan bir xanımam da. Nə olsun ki, Bakıda doğulmuşam, Bakıda yaşıram. Köküm... Kimi qoşursunuz? Rayon köklüyəm. Yəni, bölgələrdə, regionlarda... Kim bağlanıcı? Bir yazın, verin mən adım. Bölgə məmurları, ümumiyyətlə, regional sahələrdə olan icra strukturları işlərini o qədər qeyri-səriyyəsiz, qeyri-peşəkər bir kəndin bələdiyəsi ilə bir kənd bacarmır bu saat hazırda. Adi bələdiyə sədrinlə. Elçinin də dediyi kimi, niyə insanlar bu qədər yorulur, bu qədər narahat olur? Dövlət başçısına müraciət eləmədilər. Dövlət başçısı yerli orqanlara xüsusi göstərişlər verir. Bütün rayonlarda, regional layihələr həyata keçirilir. Dövlətin imzat fondu hazırlanır. İşsizliyin aradan qaldırılması üçün yerli icra orqanları ilə müəyyən layihələr həyata keçirilir. Bir sual verim. Azərbaycanda məşğulluq mərkəzləri var. Nəyə yarayır? Kim ondan fayda görür? Bak, bir adam barmağını qatlasın. Kim fayda görür? Bir xayiş eləmək istəyirəm sizdən. Gəlin, Tahirə xanım, siz peşəkar jurnalistsiniz. Hər dəqiqə biz hamı çıxıb TikTokda cənab prezidenti müraciət edirəm. Və ona elə qınıyırıq biz. Bunun sivil, yox, qınamayın, bunun sivil qaydası var. Prezident.az sayt var ki, hansı ki orada sən girəndə yazır ki, Azərbaycan Respublikası prezidentinə sivil qaydada müraciət. Bu müraciət tam faktiki əsasında olmalıdır və bunu eləmək insanlar bacarmalıdırlar. TikTokda gedib çəkib, mən buradan cənab prezidentə müraciət edirəm, ya da neyinirəm, bunlar biraz sivil qaydada deyil. Bizim telefon xəttində fövqəladə anla bir dəqiqə üzüksün. Hətta buna qədər də yerli icra orqanları işlərini görsələr, problemlər olmaz. Tahirə xanım, telefon xəttində Fövqəladə Hallar Nazirliyi Mətbuat Xidmətinin əməkdaşı Ehtiram bəy Xəlilovdur. Ehtiram bəy, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun. Ehtiram bəy, dünən də ölkəmizdə baş verən bu hadisə bir çox insanların qəzəbinə və əsəbinə tuş gəldi. Mən bir Azərbaycan Respublikasının vətəndaşı olaraq çox əsəbləşdim buna hala. Niyə görə? Çünki Fövqəladə Hallar Nazirliyinin bundan da vacib işi var. Bugün bilirsiniz ki, yanğınlar var, təcili tibbi yardım maşınları var ki, kiminsə ürəyi tutur, kimsə tez bir zamanda mütləqdə ki, xəstəxanaya çatmalıdır. Amma bir insan
adını da yazmayıblar, burası sağ olsunlar bizim necə deyim, redaktorlarımız. Bu insanın bir problemi var və bu çıxır bu körpünün üstünə və deyir özümü atacağım və orada tıxac yaranır və orada sizin komandanız gəlir orada, bunu buradan xilas etmək istəyirlər, belə-belə və tıxac yaranır və insanlar əsəb keçirdilər. Ehtiram bəy, dünənki vətəndaşın adını, soyadını mənə deyərdi zəhmət olması və niyə bu intihara cəhd etmək istəmişdir? Tarık Bey, çok sağ olun. Dünən akşam saatlerinde Fövqəladə Hallar Nazirliyinin 112 kaynar telefon xəttine Köroğlu metro stansiyasının yaxınlığında bir nəfərin körpünün üzərinə çıxaraq intihar etmək, cəhd etməsi ilə bağlı məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin qüvvələri əraziyə cəlb olunublar. Ərazidə əməliyyat şəraiti qiymətləndirilib və müəyyən olunub ki, 92-ci il təvəllüdlü Ələsgərli Tamirlan Rövşanoğlu. Neçənci il təvəllüddür? 92-ci il təvəllüddür. 1992-ci il təvəllüddür, aha. Bəli, körpünün üzərinə çıxaraq intihara cəhd edir. Yəni, yaranmış vəziyyət operativ təhlil olunub, dərhal əraziyə avtonərdivan çağırılıb, Fövqəladə Hallar Nazirliyinin Dövlət Yanğından Mühafizə Xidmətinin avtonərdivanı. Şəxslə psixoloji söhbət aparılıb, fikrindən daşındırılıb və körpünün üzərindən indirilib. Mən çox üzr istəyirəm, Ehtiram bəy, özünü intihar eləməyin səbəbi nə idi? Bu insan sağlamlığı, borcu, dərdinə əlac qılınmaq, nə problemi var? Tarix bəy, ümumiyyətlə, intihar hadisələrində Fövqəladə Hallar Nazirliyinin vəzifə səlahiyyətləri yalnız intihar etmək istəyən şəxsin, yəni suisidentin intihar fikrindən daşındırmaq və onu adiyyat üzrə hüquq mühafizə orqanlarına təhvil verməkdir. Sizin dediyiniz səbəbləri adiyyatı qurumlar tərəfindən, orqanlar tərəfindən. Mən bildiyimə görə, məndə olan məlumatı görə ailə problemi var idi, ailə münaqişəsi zəminində bu nə eləyib. Amma çox əfsuslar olsun ki, biz görün, hansı zamaniyə gəlib çıxmışıq ki, evdə arvadı ilə dil tapa bilməyən mübahisəli mülkə görə çıxır, özünü atır. Yəni, sən mülki qayda qanunla məhkəməyə verməlisən də. Yəni, Fövqəladə Hallar Nazirliyinin o qədər işi var ki, səni oradan çıxartmaq üçün. Qardaş, birincisi, Ehtiram bəy, bu yerlərdə bunlar strateji obyektlər sayılır da, körpülər satılır. Burada hansısa bir qorumaq, təhlükəsizlik xidməti yoxdur mu ki, ora çıxmaq belə asanda olmasın? Yəni, hamı bir gün qəhrəman olmaq istəyir TikTokda, hamı çıxır orada. Ümumiyyətlə, Tarix bəy, yəni bu intihar hadisələri son dönəmlərdə, yəni körpülər və strateji obyektləri bir kənara qoysaq, insanlar öz yaşadıqları mənzillərin yəni üzərinə, yəni dam hissəsinə çıxaraq və yaxud da eyvanın məhzlər hissəsinə çıxaraq belə yəni intihara cəhd edirlər. Çox sağ olun, minnətdarım Ehtiram bəy, minnətdarım sizi. Xatırladım ki, telefon xəttində Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinin əməkdaşı Ehtiram Xəlilov idi. Yəni, bu çox cüzi bir şeydir ki, yəni ki, mən arvadımla evdə mülk üstündə dava edirəm. Ya, baxın, onda bu da problem oymuş da, bunlar da Əzib evdə olan. Bəli, bu problem. Təcrübə, mən dedim ki, mən ehtimal edirəm, ailə problemidir. Bəli, hüquqçudan sonra siz belə düşündünüz. Mən də çox, yəni, dünən 2 saat insanlar propqada qalıb. Yəni, bir ailə problemimizi mənə gəlir ki, mən arvadımla dava edirəm, 2 saat insanlar tıxacda qalacaqlar. Yəni, bir 92-ci təvəllüdlü bir uşağın ora çıxması əlbəttə ki... Yox, bir dəqiqə. Mənim arvadım, bunu o oğlanın arvadı 2 saatdan sonra bu qəhrəman oldu. Nə oldu? Bu kişini qəbul elədi mi? Qəbul elədi mi? Yəni, dedi ki, nə oldu? Baxın, elə səbəblərə görə bir-birlərini bağışlayan, qəbul eləyən adamlar görürük. Mənə elə gəlir, elə bu TikTokda məşhur olmaq üçün bu çıxablar var. Qəbul eləsə təcrüblənmərəm. Nədir bu qardaş? Çox sevir, belə deyək. Xanımı da ona xəyanət edib. O da onu qəbul eləyəməyib, gedib çıxıb ora. Sonra nə biləm, fikirlə bəşir. Qurban olma, Afaq Bəşir qızı. Allah bizim sənətkarımızı Esmirə xanım. Yox, bu qalxı baxı ora. Mostun başına ona gəlir. Xanım ona xəyanət edib. Bəs mən nə deyirəm? Yox, oğlan qalxı baxı ora özünü atmağa. Deməli, özünün günahı var da, şantaj edir xanımı. Əksi də ola bilər. Afaq Bəşir qızı kimi orada bir söz deyir, Esmirə xanım. Afaq Bəşir qızı bir deyir, aya deyir, Moşu yazırsan yaz, yazmıyorsan donbalı fiyat yerəm. Aya, bu sevirsə sevsin, sevmir, cəhənnəmə sevsin. Mən buna görə özümü niyə atıb öldürməliyəm ki, mən bağlı? Siz elə bilirsiniz, o atmaq üçün çıxıb ora. Xeyr, o TikTokda məşhur olmaq üçün çıxıb ora. Bu qədər neyib? Psixologlar burada var, mən özüm intihar eləyən adam olmuşam yəni. Niyə? Yaxşı şey görmüsən? Yox, yaxşı şey deyil. Doğru gətir. Olar mı, mən bugün, bilmirəm, niyə bir söhbətimizdə kəsirik bir-birimizi? Baxın. İntihara meyillik problemdir. Bunu psixologlar daha yaxşı bilirlər. Onu sən istəyərəkdən eləmirsən və bunu da kiməsə arzulamırıq, kiməsə tövsiyə eləmirik. Amma belə hallar olanda, narahatlıq olanda dərhal psixologlarla,
həkimlərlə, peşəkarlarla birinci ünsiyyət yaratmaq lazımdır. Bu bir. İkinci, intihara meyil eləyən insan bunu ucadan bağıraraq demir ki, mən intihar eləyəcəm. Orada gedib göstəri olaraq Esmirə xanımın dediyi kimi ya da Elçin bayaq dedi, ayağını sallayıb telefonu da əlinə alıb elan eləmir ki, mən intihar eləyəcəm. Ay, sağ ol. Bu göstəridir. Bu, diqqət çəkməkdir. Bu, mən özümü öldürərəm. Bu, bir əslində şantaj növüdür. Sadəcə, özümü öldürərəm deyibən mənə diqqət eləyin deməkdir. Yəni, intihar eləyən insanlar, əgər doğrudan da intihar meyillidirsə, onun daha fərqli, daha rahat və daha, belə deyim, praktik yolunu tapa bilər. Bəli, və bu səssiz olur adətən. Biz sonradan, mən bunu dəfələrlə yazan insan olaraq deyirəm. Adətən bunu eləyəndə sətiraltı mesajlar versək də, onu açıq və publik şəkildə demirik ki, mən intihar eləyəcəm. Əgər intihar eləmək istəyirsənsə, təbii ki, bunun üçün çalışırsan ki, heç kim bilməsin, mən rahatlıqla məqsədimə çatım. Gəlin, belə eləyək. Əgər bunu göstərirsə, demək bu sadəcə görüntü göstərdi, bu qədər. Mən istəyirəm, elə səndən soruşum. Onda narkomaniyadan illərlə əziyyət çəkən insanlar var ki, onlar gəlirsiniz rehabilitasiya mərkəzimizə və siz orada onlara təbii ki, narkotik vermirsiniz. Onlar iynəsiz, dərmansız sağalır. Bunların sümükləri ağrıyır, nə bilim, canı ağrıyır. Onda bunlar geçsin. Yazdılar özlərini öldürsə, bir kişidə bir, necə deyim, dözüm olar. İradə olar. Bu nədə bu? İradə. Bu da döndü bir üstünə ya. 365 günün, 335 günü hər bir əməli görür. 30 gün oruç tutanda bütün günü yatır ki, acı olaraq, əziyyət verir, yatır. Yuxuda orucunu keçirdir. Və sonra deyir ki, mən orucam. İftarda da durur, bir dənə video paylaşır ki, mən iftaram. Qardaş, bir əziyyətə ver, bir bəlkə boşa düşkünən bir. Bu nə deməkdir? Biz bu yazıq. Əskərlər, onda neyəsə, arıq cılız canları ilə getdilər, o boyda Qarabağı aldılar, cılız uşaqları. Sən burada bir dənə arvadıma bir sözünü çatdırıb, bizə çıxırsan mostunun üstünə və mən tolik 2 saat acından ölə-ölə əsəb içində, maşında, propkada gözləməliyəm ki, bu kişinin arvadı açan deyəcək, yaxşı gələbə yemək pişirmək, ölmə, haqqız bu nə? Buyur, oruç. Zəyib olmaz. Tarif bəy, mən onda, mən bayaq bütün mövzunu tamamilə bilmədim. Esmirə xanımın sualım var, bəli. Esmirə xanımın sözünə qayıdıram, bəlkə də doğrudan da, bəlkə yox, mən elə düşünürəm. İntihar eləmək istəyən eləyərdi, yəni siz düz deyirsiniz. Məncə o telefonla danışırız adın, yəni prosto qarşı tərəfdən günahını hiss eləyib, prosto istəyirdi ki, üzr istəsin, bu yolla eləyirdi bu variantını. Kişi var, kişi qadının qarşısında, mən danışacağım, yapacağım. Məsələm, İlçin. Kişi qadının qarşısında özünü nəyəsə sübut eləmək üçün, İlçin arvad deyə bilər evə gəlmək üçün. İlçin arvad deyə bilər evə gəlmək üçün. Mən Elçinə gün ərzində vacib bir məsələ yoxdursa evdən zəng gələ bilməz. Əgər vacib bir məsələ yoxdursa, zəng gəlirsə deməli artıq vacibdir nədirsə. Qardaşı, mənim qoyduğum qaydalar var. Allaha şükür o qaydalarla da çox gözəl yaşayırıq. Allah haqqı. Sən Allah haqqı, sənin bəxtin gətirir. Bacım bir dilsiz olub, bacım bir dilsiz olub, oturursaqlarına baxır. Dünyada bir dənə düz addım atmışam. Allah o xanımı qarşıma çıxardı. Yəni, bacım mənim dilsiz olub ki, sənin qabağına düşən o qazanı götürür, o arvad evdə vurur, deyək hala. Məncə də. Bu deyək. Mənim dostum, illərlə tanıdığım dostumdur. O günləri mənə deyir ki, mənim yoldaşım, deyirəm, bu nə mesajdır sənə, bu kişiyə aiddir. Deyir, həcinin mesajları mənə də gəlir oraya gələndə. Vay, dədə, vay. Bəlkə də bilirsiniz, deyək. Mənim intihar gəlmədiyi üçün küsmüşəm. Mən də küsmüşəm, onda mənim adımə gəlməyim. Hətta blok eləmişəm onu. Tarif bəy, mənə elə gəlir ki, Elçin bəy belə danışır da, belə pafosla danışır. Əslə, pafosla danışmır. Bəlkə Elçin bəy elə bir şərait yaradıb, elə bir güvən verib ki, o xanım çox rahat olaraq ona güvənir və inanır. Mən elə güvənləsə olamam. Siz sonra cavab verdiniz. Tamamilə yox. Amma icazə verməzlər axı suha, bizdə belədir, icazə verməzlər. Rosti Elçin bəyin sözünə bir söz demək istəyədim. Mənim atısı, yəni atam vayenidir. Subaydır. Atam vayenidir Rusiyada da, yəni hərbiçidir. İndi mən nə demək istəyirdim? On gözəl bir sözü var. Deyir, yoldaşım haralı, mən də oralı. Həmən məsələdir sizin sözünüzdə. Yəni, nə qədər zəhimli olsa da, mama nə deyir, baş üstə. Vay! Yəni, mən belə tərbiyə görmüşəm, belə görmüşəm. Mama haraldı. Mama yeras, papa yeras. Mama yeras, papa yeras, onda ona olar. Onda olar, olar da. Bir dəqiqə, papa yeras, mama yeras. Bölgələr fərqlidir. Bu da döndü, bilsin, yox, mənim sənə atıla bir hörmətim var, Allah ona cansa. Amma o, bəzi kişilər var, deyir, anam, atam, qurban olsun, arvadıma. Yox, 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 yox. Elə oğlu Allah heç kəsə qismət eləməsin. Bizim xalq mahnımız var. Elə oğlu Allah heç kəsə qismət eləməsin. Yar şirin olar. Yar şirin olar. Keçin ağam, İntihara cəhd edən insanların psixoloji durumları nə qədər düzgün olur? Amma yerində olmur.
Yəni bir vəfadar idi onlara, bir də var onlar bilərək bunu edirlər. Ümumiyyətlə baxın, iki kateqoriya bölünür də, yəni o özünə intihar edən insanların psixologiyası. Bəziləri sadəcə olaraq empati qurmaq, yəni üzərində şantaj məqsədli. Tahir edilmişkən, bəli. Bəli, şantaj məqsədlidir. Onlar, yəni, yadınıza saxlayın. Mən özümü öldürəcəm, ha, deyən insanlar özünü öldürmürlər. Onlar sadəcə olaraq bundan silah kimi istifadə edirlər. İntihar edən insanlar, yəni, həm din baxımından bağışlanmaz bir hərəkətdir, həm də ki, yəni, intihar edən insan heç vaxt demir, mən intihar edirəm. İntiharını edir, sakit, sakit. Məktubunu yazır və ya nəsə bir prosesini edir. Yox, sakit sənə... Sən laptabları deyirsin, eriyim bir. Yox, mən demirəm, yəni. Edin. Baxın, baxın. Günah deyir, cəhənnəmə düşəcəksin. Olmaz. Yəni, özünə, şəxsiyyətinə güvənən insan və ətrafındakı onu dünyaya gətirən anasına, atasına hörmət edən insan, övladlarına hörmət edən insan, əgər ailəlidirsə də, yəni, intihar ümumiyyətlə düşüncəsi olmamalıdır. O zəiflikdir. İntihar zəiflikdir. Sual Esmirə xanıma vermək istəyirəm. Deyək ki, bir adamın da, misal üçün, Allah uzaq eləsin, mənim ağlıma intihar eləmək fikri gəlib. Mən bu halda neynəməliyəm ki, o fikirdən daşınım. Psixologa getməlisən. Birinci növbədə sizi intihara vadar edən bir problem var da. Heç kim kefindən intihar etmir ki, depressiya deyilən bir, məsələn, depressiya düşür. Yox. Və uzun illərdir ondan mücadilə edə bilən var, edə bilməyən var. Yəni, bu prosesdə insanlara ən böyük dəstək heç psixoloq da yox. Birinci, psixiatrdır. Psixiatr bunu psixoloqla bərabər işləməlidir. Yəni, bir psixoloqun söhbəti ilə insan intihardan vazgeçəcək deyə bir şey yoxdur. Burada medikamentoz müalicəsi də lazımdır. Burada psixoloq görüşləri lazımdır. Bunlar hamısı zəncirvari təbii ki, məsələdir və ailə. Həm də insan hər bir prosesdə ailə dəstək olur. İnsan bu nəyə döndü? Mən biz nəyə döndü bu? Yadındadır Elçin, bir ara sənə dedilər, söylədilər, söylədilər sosial şəbəkələrdə. Bir gün Elçin getdi, Nərmanovdan bir video çəkdi, dedi ki, mən buradayam, gələn gəlsin. O, bu intihar edənə onlara bənzədirəm. Bizi söyənlər var, ki, səni görsən belə eləyərəm. Hələ mən bu 20 ildə məni bu qədər cəmiyyədə söyən də olub, o gün Aygün Kazım Vaad gündə, deyirsən, sevirlərini söyən. Hələ biri gəlib mənim qabağıma çıxmadı ki, bax, mənəm səni söyən. Səni, oldu da mənim başıma hadisə gəldi bir nəfərlə. Hamı video çəkdilər, TikTokda mənim şəkilmi. Hələ bir dənə hünərlisi gəlib mənim qabağıma çıxmadı ki, o söyənsə. Yəni, bunlar bu intihar edənlərdir, bu belə insanlardır ki, yalandan cəmiyyətdə bir... Bir günün qəhrəmanı oldum da. O adamların adı var da, klaviatura qəhrəmanı var. Biri var ki, doğrudan da real bu özünü atmaq istəyir və yaxud da ki... Yox, gəlin reallığa gedməyək. Esmir Axam deyirdi, yəni öldürmək istəyən haqqı etmir. Bu bir. İkinci də ola bilər ki, bu insanlar, indi siz Zahar bəy dedi ki, doğrudan da etmək istəyənlər necə edir? Bu, ən azından bir koç kimi deyə bilərəm ki, bu insan özünü, özü-özünə oturub bir nəfəs alıb, dərindən nəfəs alıb, düşünmək. O mövzudan çıxırıq. O mövzudan çıxırıq. Gözəl bir mövzuya girirəm icazənizdən. Tarık bəy, əgər icazə... Mənim şikayətçilərim var, qardaş. İcazə verirsinizsə, mənim bir dənə qardaşım var. Hə, onun təbii ki, yaxşı bir şey girib. Mənim kiçik bir qardaşım var gözümün ağrısı, adı Elçi bəydir. Bugün onun doğum günüdür. Düzdür, məsafəmiz uzaqda, hal-hazırda o kətdədir. Mən qardaşımı təbrik edirəm, böyük oğlan ol, həmişə yanımda ol, səni çox istəyirəm, var ol. Təbrik edirəm. Gəlin Şərgənin evindən yükləri 2 ildən sonra daşıdı və buna görə mən 166 yük daşıma xidmətinin və logistika şirkətinə təşəkkürümü bildirirəm. Logistika şirkətinə niyə bildiririk təşəkkürü biz? Bunu... Hə, gəlin, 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 baxaq. Ümidlə gəlverilişdə üst tutan Şıxaliyeva Şərqə xanımın şikayəti əsasında Albalı qəsəbəsinə gəlib çıxmışıq. Dünən sizin qaynatavız Məzahir müəllimdən zəng vurmuşduq, danışmışdıq. Məzahir müəllim belə bir fikir işlətdi ki, siz o xanıma inanmayın. O dəfələrlə gəlib gedib və xırda-xırda olaraq özünə aid olan əşyaları, cır-cəhizini daşıyıb. Yəni, bizdə çox az miqdarda əşya qalıb. Mən bir dəfə gəlmişəm, uşağım, o balaca oğlum məktəbə gedəndə paltarlarını, məktəb paltarını yığmaq üçün gəlmişəm. Gəldim, onlar da dedilər ki, evə giriş eləyə bilmərsən. Xəzər bölməsindən özləri polis çağırdılar. Buranın, nə bilim, idarə eləyən polisə nə deyirlər? Onunla bərabər... Sahə müvəkkili ilə gəldik, o da yanımda dayandı. Hansı otağa girdimsə, yanımda girdi, çıxdı. Nəsə götürə bilmişsiniz ümumiyyət? Paltarlarımı götürmüşəm, bir də iki dənə ədyal götürmüşəm.
Bak bu evin daha çarı, kapının daha çarı. Siz ne danışırsınız? Mən düz danışırım. Sen düz danışa bilirsin. Mən düz danışırım. Ama açar mende yoktu. Olsa ben gelirdim evimin kapısını açardım. Ürəyim istediği vakit gelirdim. Evde ne kadar can var onu aparmam. Bir defa gelmişim bir polisle. Onun valla kabağını hala indi kim, heç kim durmuyor ki, sen gelin onu yapar. Deyə oğlum geldi, dedi ki, ata deyir ki, məhkəməyə versin, nə var yarı bölünsün. Bayağıdan sizə baxıram, pis təsir eləyir sizə. Kim olsun yerdə? Ailənin dağılmasını istəməzdiniz də, yəqin. Əlbəttə ki, istəməzdim. Özü məcburən ailəni dağıtdı özü. Hansı kişidən xəbərlər araq içir. Nə olar araq içəndir. Mənim isə, indiki vaxtda mən də içirəm. Nə olar içəndir. Bunda ailə dağılır. Ailənin dağılmanın səbəb bir dənə də onda o elədi. Və mən heç nə demir. Hal-hazırda şikayetçi Şərqiyənin kiraya yaşadığı Romanı qəsəbəsinə gəlmişik. Şərqiyənin cehizlərini onun kiraya yaşadığı evə boşaltmağa çalışacaq. Bu evde kiraya? Bu da kommunallı zadı 250'ye çıxır. Bu ne evde kalmışsın 250'ye? Bu deyip, harada yaşıyorsan sen? Romanı qəsəbəsində. Romanında sen 200 materiyle sərgəliyib, damı yok, bir şey yok. Bir de sərgə, kadının özünde sərgə. Ama ben size düzün deyim. Ben evde bir göz 10 gün ev yığışdan gələ bilməyəndə, özüm evimi durup yığışdırıram. Biraz sərgə, biraz sahman. O birisi kadın da pinti kadındır bu evde yaşayan. Ne günə qoyubsun evinizi orada? Sənə nə deyib gedəndə? Beşlərdən saxlasın. Dedi ki, mən, oğlum oradaydı, məndən əvvəl getmişdi yük taksisinə konumuza datmaq üçün, evdə heç kim yox idi. Getdi, mənə dedi ki, ata deyir ki, əşyalardan mənə saxlasın da, iki dənə döşək, yorğan, heç nəyləri yox idi. Amma qaynatan mənə demişdi ki, atam zəng eləyib mən əşyalarımı keçən il istəyəndə. Demişdi ki, o gəlinin hər şeyi var, yəni sənin qızının heç nəyindən istifadə eləmir. Da hər şey sənin oldu. Televizorcan sənin idi. Bəli, bəli. Televizorcan bunun idi. Yəni bu adam və bu ev, bu evə kim 35 min qiymət qoyub sizdə? Xaladinlik, hamısını verdim onlar istəmə. Nəyi verdin? Xaladinlikdə qaldı, on visol özü almışdı, amma bərabər almışdıq onu. Atam mənə heyvan vermişdi, onu satıb almışdıq. Hə. Onu verdim onlara, yəni divanı verdik, oturacaq stolları var idi, verdik. Amma o bizə heç nə verməmişdi. Mən sən yer bulsam, onu atardım, çürə verməzdim ona. Bəncə. Valla mən atardım çürə, yandı, verərdim tanımadığım adamı. Oğlum dirəşdi ki, yox qalsın. Ata yazıqdı, qalsın dedi. Tapşırmışdılar ona. Fuad, valla ata yazıqdı, ata yazıq olsaydı. Taxtanın üstündə yatırıq, bəs yazıq deyilir, deyil, yox, ataya ver. İndi gətirdin hər şeylər mi? Bəli, çox sağ olun, Allah razı olsun. Eşiyi qırıb sındırmayıb ki? Xeyr. Biz sən evinlə... Həqiqətən də yazıqdı, yazıq olmasaydı, bu icazəyim deyim, yazıq olmasaydı ata, bu günləri atanın atası gəlin üçün belə söz deməzdi. Mən çətirə fikirləşirəm, amma mən Şəfqə xanımla müqavilə bağlamışsınız. Bəli, getmişdim. Şəfqə xanım vəkilidir bizim Şərqiyə xanımın və bu həftə məhkəməyə yenidən müraciət olacaq evin hərraca çıxmağı ilə bağlı. Çünki bu pul alınmalıdır ya, özünüz gelib tapacaqsınız və alimentinizi de qaldırıblar bildiyimə görə Şəfqə xanım mənə etdi ki... Sənədləri dedi, getir. Mən də getdim, notarial təsdiqimin vaxtı bitibdi. Dedi ki, notarial təsdiq təkrar olun, sonra gəl. Aliment də qalxacaq, 225 manat olacaq uşaq başı, çünki 150 manat idi. Yəni, biləsiniz ki... Biraz da saxlasın, evin də borcu, evin pulu 5-6 ay bir il gözləsin, 17 min də gələcək üstünə, ayda 450 manatdır. Bir iki ilə ev də sənə qalacaq. Sən haradansa pul götürüb, o evi verib, o evi köçə bilməzsən, at 10 gün kömək eləsin sənə kimsə, 17 min 500 verin onu, çıxsın evdən, hə?
Hele yox, qaynatam dünən mənə bir şey təklif elədi orada. Dedi ki, 30 minə istəyirlər evi, 15 mini sənə vereyim, 15 mində Vüsala qalsın. Dedim ki, yəni 15 minə mən nə ev ala bilərəm ki, 17 min sən razısansa ver mənə, qalanını siz götürün. Dedi ki, mənə də imkanım yoxdur. Amca vaxt itkisi olmasın deyə razılaşmalar dəyək. 15 minə ev ala bilməz binədən, 15 minə nə alacaq? O, mən ala bilmirəm, mən Ramalın pulunu yığmışam. Ramalın pulu 18 minə yaxın pulu vardı. Bizdə ev almalıyam bugün sabah olardı köçməlilər evinə. Tapa bilmirəm. Elçi ilə gedib bugün baxmalıyıq ya sabah. Baxaq bunlar da evini alaq köçsünlər. Amma Tarif müəllim atam ustadı da belə torpaq alıb tikə də bilər. Ay xanım 15 minə işləyir ki. Ay Allah 15 minə nə tikəsə material. Taxtanın pulu 450 manat. Bir bacıya, bir otaq, bir kuxuna, bir də sanitar qovşaq ev tikirəm 8-in 6-ya. Allaha and olsun 18 minin materialı zadda deyib hələ biz onu qutara bilməmişik. Alınmır. Məncə siz onu Yəni, onların pulunu verib də o evdə yaşamaq sizə daha sərbəst. Yox, verə bilməyəcək. Amma 15 minə bir otaqsa da ala bilər hazırımız onunla da. Yox, şeydən... bəncə yox. Tarık bəy, o 15 minə olan evdə siz binənin özündə də almaq olaraq. Bax, daracaqlıq, nəfəsi kəsiləcək o uşaqların orada. Ən azından kirayə qaldığı evdən yaxşı olacaq. Artırıb, üstünü düzəldib. Yəni, özünün altında fərqi nədir ki? Ala bilər. İşte, yaşanmış evdə almaq olar o qiymətə. Yaşanmış da olar, təzə də olar, amma çox daracaq olacaq. Olsun, nə ev olsun, yəni zaman gələr, yəni uşaqlar böyük köməkləşib, böyük alaram. Eybi yoxdur. Mən reklamlardan sonra İradə haqqında bir məlumat verəcəyim. İradə, mənə bir hissiyyat denən, yox, mən sən bir dəqiqə atılı səni göstərməyəcəyim, cəmaat aylarını uzadı göstərir. Yəni, xoş gələm, qan bağışlayın mənə də. Yəni, cəmaat düz aylarını, sən vaxtım yoxdur, hayın axırı tətilə gedirəm mən də. Səncə, atın sağ ola bilər, yoxsa qardaşın ya bacın? Kim çıxa bilər sənə? Hamısı. Hüseyin, bilsin ki, sənin bacın da var, qardaşın da var. Çünki mən biləm ki, bəlkəm də mən tək deyiləm. Tək deyirsən. Yəni, kifayətlənə bilərsən ya bacınla, ya qardaşından. Yox, üzün gülməsin, mən sənə heç şey demirəm, üzün o dəqiqə güldü. Mən bilirəm, bildiyim məndədir hələ ki, səndə deyil. Amma sən mənə bir söz dedin bayaq, mən açıq danışacağım sənə. Buyur, mən də xoşdur. Məqsədin var nəyəsə? Yox, heç nə. Niyə mənə reklamda dedin ki, Anovun adına ev var? Yox, bilirsiniz nəyə görə dedim, yəni ki... Bax, mən biraz dürüst insan, amma nə mənədə? Yox, bilirəm, mən də xoş. Biraz nadürüstlüyüm də olur, amma... Mən də xoş deyirəm. Əgər burada məqsəd yönlü nəsə istəyirsənsə... Yox. Bax, gəl, örtülü bazar dostluğu pozar. Yox. 40 ildən sonra nə Aton sağdırsa, bilmirəm, sağdır, ölüdür, nə onun könlünü qırmayım. Sabah gəlib burada deməyəsən ki, mən atamdan nəsə bəkən bağlıqsa kişinin. Və anavın evi varsa, niyə görə bugünəcən? Sən haradan bilmirsən ki, sən anovun evi varsa, deməli, anovun evini bilirsən. Deməli, anovu görmürsən. Çünki, yox, görməmişim. Və haradan bilsən anovun evi var? Çünki o digər verilişdə... Mənlə dürüst ol. Hə də digər verilişdə... Çalışır, sənə kömək eləməyim üçün, mənlə dürüst ol. Əgər anovu görmürsənsə, bilirsənsə... Hə də orada fragmentda göstərib də, yəni. Torik demək istəyir ki, sənin arxam məlumatın olub mu anan haqqında? Zaur, mən əgər bilirəm ki, mənim anamın adına evvan qalıb mənim. Mən artıq anamın onun ünvanını bilirəm, deyəmə? Demək, Torik məlumatı var da xanımın. Əgər ananın adına ev olduğunu bilirsə... Sən deyirsən ki, mən anamın, anamın qəbrini də tanımıram. Biz haradan bilirsən ki, sənin anamın adına ev var, mülk var? Kim deyib bunu sənə? Mülk yoxdur, elə bir ki, devlət verib ona. Kimə verib devlət evi? Anama. Və bunu haradan bilirsən? Sizin anavız kim olub ki? Oranın qonşuları. Onda deməli, sən anonu qonşular deyib, sən anonu evi bilirsən. Harada yaşadığı bilirsən, belə çıxır. Yox, mənə bir dəfə aparmışdılar. Görürsünüz, Tolik, mən bayaq deyəndə ki, əbəs yerə adam anasını... Bilmirəm, valla tanımıram. Mən bayaq deyəndə ki, anı qınıyırdı. Allah hamd olsun, tanımıram. Yara xanımın sözü qərbə yasaldıq, amma tarixin Patamdartda. İradə xanımın anası haqqında məlumatı olur. Könül verilişdən sonra kameranı götürsün, apar anovun yaşadığı ünvana, bilirsən siz oranda. Orada qonşularda müsahibə alın, görün ki, bu xanım anası kim olub, nəşə olub, atası kimdir, bu mənim arağıldır. Sən bunu haradan bilə bilərsən, əgər anovun qəbrini də bilmirsən. Qonşular bilir anovarda bastırıblar. Deyir kimsəsizlər qəbir sanlıqdır.
Təbii, kimsəsizdə qəbirstan devlətindir. İcra hakimiyyəti. Kimsəsizdə qəbirstanıdır. Anamın evində kim yaşayır indi? Mənə dünki orada kimsə qalır. Bir dənə elə bir ki, qaçqın arvat var idi. O elə bir ki, dedilər ki, ölüb. Ondan sonra onun oğlu yaşayır. Bax, bunu devlət veribsə, burada sənin heç bir payın yoxdur. Devlət onun əlindən alır bunu. Biz reklamlara bağlanırız. Reklamlardan sonra buradayıq. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Rehabilitasiya Mərkəzinin və Refleks Tibbi Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl davam edəcək. Verilişimizin baş sponsoru ölkənin tanınmış və peşəkar həkim nevroloqu Yeganə xanım Rəşidovadır. Bütün növ sinir sistemləri xəstəlikləri ilə yanaşı, insult, yuxusuzluq, epilepsiya, əsəbilik, migren, baş ağrıları, onurğa yırtıqları, depressiya, xroniki yorğunluq sindromu, refleksik sinir xəstəlikləri, panik atak, demans, Parkinson və nevrozların müalicəsini həyata keçirdir. Siz də bu kimi xəstəliklərdən əziyyət çəkirsinizsə, düşünmədən həkim nevroloq Yeganə xanım Rəşidovaya müraciət edə bilərsiniz. Əlaqə nömrəsi 050-354-96-75, 055-332-52-46. Amerika Orta Keratologlar Akademiyasının üzvü peşəkar oftalmoloq cərrah Günay xanım Əliyeva ilk dəfə Azərbaycanda miyopiyanın qarşısına alınması üçün linzaların tətbiqini icra elədi. Bir çox balalarımız gecə linzalarından istifadə edərək eynəksiz məktəblərinə də gedirlər. İstənilən yaşda pasiyentlərdə 100% görməni təmin edir. Yeni nəsil eksimer lazerlə və ya Amerika istehsalı olan ağıllı linzaların tətbiqini, çapıqsız, kəsiksiz blefaroplastik əməliyyatını, endoskopik qaş gərmə, badam göz əməliyyatlarını da uğurla həyata keçirdir. 050-850-85-00. Qüsursuz korreksiya mərkəzində logopedlər, kekələmə mütəxəssisləri, psixoloqlar, refleksoloqlar, İrandan dəvət olunmuş düyü bütünləmə mütəxəssisləri, xaricdən gətirilmiş aparat və testlərin köməyi ilə autizm, serebral iflic, Down sindromu, psixoloji və nit inkişafı ləngiməsi kimi diaqnozların müalicəsini həyata keçirdir. Defektoloq logoped Esmira Qafarova pasiyentləri özü qəbul edərək onlara fərqli proqramlar tətbiq edir. Gənclik filialı 055-485-75-25, Sumqayıt filialı 050-288-32-32 və Biləcəri filialı 070-485-75-25. Aid Group dünyanın ən böyük xaricdə təhsil şirkətidir. Aid Group artıq dünyanın 16 ölkəsində fəaliyyət göstərir. Azərbaycan, Amerika, Kanada, Özbəkistan, Türkiyə, Dubai, Rusiya və s. Yalnız atestatınız varsa, xarici dil biliyiniz yoxdursa, xaricdə təhsil alıb ölkəmizə dönən, kariyeri həyatında uğur qazanan tələbələrimizdən biri olmaq istəyirsinizsə, Aid Group-a müraciət edə bilərsiniz. Sol and Luna Rehabilitasiya Mərkəzinin peşəkar heyəti asılılıqdan əziyyət çəkən pasiyentin psixi, fiziki və uşaqlıq travmalarını araşdıraraq onlara özəl proqramlar tərtib edir. Həm fərdi, həm də qrup şəklində keçirilən terapiyalar zamanı şəxsin anonimliyi 100% qorunur. Kursu bitirdikdən sonra isə şəxs işlə təmin olunur. Siz də ilk öncə özünüzə, daha sonra ailənizə və sevdiklərinizə yararlı insan olmaq üçün Sol and Luna Rehabilitasiya Mərkəzini seçin. Ünvan Novxana, əlaqə nömrəsi 055-838-15-75 050-838-15-75 Tibb elminin və yüksək texnologiyaların nailiyyətlərini özündə birləşdirən Avropanın yeni nəsil reabilitasiya avadanlıqları ilə təchiz olunmuş Reflex Rehabilitasiya Mərkəzinin peşəkar həkim heyəti Azərbaycanda yalnız bu mərkəzdə olan avtomatlaşdırılmış reabilitasiya avadanlıqları ilə qısa zamanda pasiyentləri aktiv və sağlam həyata geri qaytarır. Bütün növ travmaları, oynaq xəstəlikləri, neuropatiya və osteoporoz, skalyoz, kifoz və lordoz zamanı Reflex Tibbi Rehabilitasiya Mərkəzinə müraciət edə bilərsiniz. Duruşunuz dik, yerişiniz düz olsun. Nəriman Nərimanov rayonu İsmail Hidayətzadə 7A 050-250-5619 Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Rehabilitasiya Mərkəzinin və Refleks Tibbi Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl davam edir. İradə, bayaq biz reklamda YouTube verilişində Zaur'un 2019-cu ildə
sənin anın haqqında sənə verdiyi məlumata baxdıq. Və orada doğrudan da İradə düz deyir. İradə anasının evini görməyib. Ora müxbir gedib, müxbir çəkib oranı, o studiyada oturub, baxıb və orada bir yaşlı bir qadın anası haqqında məlumat verir və orada bir başı bağlı xanım deyir ki, anasına demişdilər ki, İradə ölüb, belə, elə, yaxşı, mənə bir səndə maraqlı gəlir. Yaxşı, anan rəhmətə gedib bildiyi bunu. Bu qonşular Sənatovu 100% tanıyırlar. Çünki bunlar bunlara xəbər verməyiblər ki, qız tapılıb, belə elə. Zaurun verilişi ölkədə ən baxılan verilişlərdəndir. Səni göstəriblər, Anovu göstəriblər orada ki, deyiblər qonşular. Yəni, onda nəsir bir xəbər eləməyibsə, nə ola bilər ki, sənin atan o boyda ölkədə reytingli verilişdən bir zəng vurub deməyib ki, mənim qızımdır, bacılar çıxmayıb ortalığa, mənə müəmmalı gəldi. Səncə nə ola bilər burada? Ya mənə sən nəsə bilirsən və bunu bizə demirsən. Və mən sənə deyim. Yox, mən bilmirəm. Mən sənin həyatından özüm də keçirmişəm. Mən sənə kömək eləyəcəyim, sən mənə dürüst olsun. Bayaq reklam vaxtında səninlə gələn rəfiqin sənə nə dedi ki, sən rus dilində dedin ki, Dirji yızıq zubami, mən rus dilini bitirmişəm və mənim qulağım burada hər yerdə var. Sizə bilmiyorum ki, mən burada qıraqda nəsə yiyirəmsə, sizi görmürəm. Bura gələn şikayətçilərə hamısına mən altdan üstdən baxıram və burada olan ekspertlərim mənimə həmrəydilər. Nə dedi ki, sən ettin ki, onaki dilivi dilmanç saxla? Yox, o deyil. Mənə səmimi ol, bax. Səmimiyəm, tolik mənim. Mən sənə kömək edirəm, sən ev üçünsə problemin varsa, onu da sənə ondan kömək edirəm. Amma bu şərtlə ki, sən mənə dürüst olacaqsan. Xeyr, tolik mənim. Sən fikirləşsin ki, sən məni burada Allah'da bilərsən, yo, ya da nəsə, mən cəmatı özüm burada. Yəni ki, çalış mənə dürüst ol və mən sənə, sənin o əziyyətli, bəzən deyirlər, bir söz inciməzsən də mən. Bəzən deyirlər ki, uşaq evində böyüyən uşaqlara inanmaq olmaz, çünki onlar biraz vələdəzna olurlar. Amma mən çalışıram sənə inanım. Çünki mən özüm də az gündə olsa o günləri görmüşüm. Mən internetdə də oxumuşam, ha. Bir şağıda anam 5 gün qalırdım, 6 bazar gəldim anamın yanına, çünki çox incidirim anamı. Amma bir ay oxudum orada, ay yarım sonra qala bilmədim. Yəni, mənə çalış, dürüst ol, gedin. Çünki mən özüm də az bilən döyürəm də, yəni... Yəni, çalış mənə səmmi ol. Nə dediniz ki ona bu sözü sizə? Mikrofonu verin ona. O xanım da orada böyüyüm. Mikrofon verin xanıma. Verin o mikrofonu, ay xanım, verin o mikrofonu. Niyə görə sənə bəs dedi ki, dilivi dilmi? Onun danışığı elədi. Prosto o dedi ki, dedim ki, biz elə orada yataqxanada böyüyürük, qalmışıq. Onun siz dedi, uşaq evladınız var? Yox, mənim heç kimim yoxdur. Can, bilirəm. Bacı, adım bacı. Mənə bir sənə maraqlıdır. Adım bacıdır. Mənə, bu nə qadırdı göstərirsiniz, bu xanım kim? Bu xanımın üzü çox pis düşürür, keç də bu yana. Başı düşür biraz. Sən biraz, o yana keç, bəli, Aysa, otur elə. Vəssalam. İndi göstərin xanımı, götür mikrofonu. Yo, yo, götür, götür. Götür, iki pəncərə, üç pəncərə işləyin. Adınız nədir, üzr istəyirəm? Nuriyeva bacı. Bacı, mən səndən nə soruşmaq istəyirəm? Səncə, heç mi olmayıb ki, istəyirəsiniz ki, İradənin anası, atası sağdır? Yo, Zahar Baxşəliyev onun valideynlərini tapanda o anasını ölmüş vəziyyətdə bilib. Və atasın? Atası yox, onu demədi. Mənə bilsə nə maraqlıdır. Mənə bilsə nə maraqlıdır. Yəni, Zaurun verişi bir üstü baxımlı verilmişdir. Bu gedib ora çıxıb, bunu orada görüblər. Yaxşı, bu qonşular var ha ki, müsahibə veriblər ha. Bu qonşular səncə nəsil kişidən bir kimisi tapmayıblar ki, çünki bunların zaksı olub da, başa düşsün, bunlar zaksı dünyaya gətiriblər. Yox, atası haqqında işini demədilər. Demədi. Niyə səncə? Bilmirəm, mən bilmirəm. Səncə atası sağdır, yoxsa ölüb? Valla, mən bilmirəm, valla. Mən özüm yataqxanada qaldım. Bilirəm, sənin hissiyatın nə gəlir ki, atası sağdır, yoxsa ölüb? Bilmirəm, mənim onunla qohumçuluğum yox, bir şeyim yox. Mən özüm qaradım. Mən demirəm, sən qohumsan ki, ay sənə qurban olur. Yox, yoxdur. Deyirəm, nə hissiyatın var, atası sağdır, ölüb. Hissiyatın nədir? Bilmirəm. O yaşlı olar da, biz daha yaşlı adamlarıq. Onun atası qalar, qalmaz, yaşlı adam olar da yəqin. Yəni, düşünürsü qalmaz. Onu deyirəm mən. Amma mən hesab edirəm ki, onun atası sağdır. Yaşayır, bəncə də. Onun atası yaşayır. Çünki onun anası ölübsə, onun öldüyü barədə məlumat bazada varsa, atasını da ölmüş olsa məlumatı olardı. Bacım, sən o evi tanıyandan sonra, artıq sən... Tanımayıb ki, sən, onu da getməyib.
Zaur evi hükümet verir, bir süpürgeçi olur. Çekipler, gösteripler. Hanım o ünvanı öğrenebilirdi. Gedi burada komşuların özü verilişten kendi sohbet edebilirdi. Ben size bir söz diyeyim. Yok yok yok. Ben size bir söz diyeyim. Anası süpürgeçi yani dalandar. Zaur deyip, Zaur Bakşeliyev deyip, Zaur Bakşeliyev deyip. Ben nereden bildim? Bir söz diyeyim. Könül Aysel sabah verilişe Zaur'un verişinde olan o anasıyla bağlı sujeti çıkardın. Ama Elçi ben sana bir söz diyeyim. Bu uşaqlarda valideyn sevgisi olmur. Bunlar onu bilmediğine göre bunda o həvəs olmayıb. Geçsin anasının kapısını axtarsın. O sevgi yoxdur bunlarda. Bunlar prosto öz şəxsi... Çünkü bunlar əziyyətlə böyüyüb. Bunlar böyüyəndə nə görüblər? İnternatda uşaq evində müəllimə görüblər. Onlar da bunlara necə baxırlar? Özünüz de bilirsiniz. Yalnız kız uşaqlarıdır, bunlara əziyyətlə böyülür. Bu hisslə yaşamayıb. Bu hətta bilseydi ki, bunun anasının imkanı var. Bunda o his yoxdur ki, burada geçsin, valideynə görə qapılara düşsün, ağlasın. Çünki o, ana baxıb 10 yaşında atsaydı bunu, 10 yaşında. Bu onu istəyərdi, bu ana sevgisi görür. Bu ana döşənməyib, bu uşaq südənməyib, bu ana laylası görməyib, bu ana his... İyi görmüyor bu. Hem de ölmüş bir ana neyin aktarsın? Bunu kınama. İdade bunları bunu kınama. Bunun yüreğinde ve bunlar da şuraya büyürler. Bunlar böyle büyürler. Çünkü özleri mücadele yapar. Bunlar özleri böyle bir ki acıga büyürler. Buyur. Hem bir sual vermestirəm. İradiyə sual vermestirəm. İradiyə bu sualı sənə verirəm. Ama senin timsalda sen hayatını yaşayan insanların, uşaqların burada həyatını müzakirə edib də valideynlərə bəlkə insaf gələr, bəlkə vicdan gələr ki, övladlarının atılmasının statistikası azalsın, belə deyək. Mən düşünürəm ki, yəni bu psixoloji olaraq analizim dedik ki, iradə hər ona dəyən sillə deyirlər də, yəni silləsi, hər o təhqir olunması, hər uşaqlıq travmalarını, hər dəfə onu yaşadıqca anasını içində daha da öldürüb. Niyə? Niyə mən atdın ki, mən indi döyülürəm? Niyə mən atdın ki, mən indi söylürəm? Niyə mən atdın ki, mən baxıb ac qalıram? Yəni, yemək gördükcə istəyirəm, amma doymuram. Doyumsuzlu bir ağzı tox, bir ağzı ac qalıb, geyimsiz qalıb, cırıq geyimlə böyüyüb. Bu, hər sual var. Hər gün yaşadığı əzabın sualın arxasında ana olub ki. Ana, niyə bunu eləmişsən? Yox, o ana. Uşaq evində yaşayıb, qurban sizə. O analıq hissi, ana hissini. Niyə, ana ştoku var, problem. Baxıncısı, mən onu demirəm, anasına. Yəni, bugün iradə və iradə kimi uşaqlar biraz qəddar, acımasız olurlar. Niyə? Səbəbi budur ki, səbəbi budur. O vicdansız deyil. Sadəcə olur, onun yaşadığı uşaqlarda, uşaqlıqda ana qayğısı övladınıza vermişsiniz. Qayğını görməsə də ananın nə olduğunu bilir, funksiyasını bilir. Amma onun əksi olaraq öz övladına yaxşamadı da, sahiblənib də anasına, anasından. Doğrudur. Fərqli olaraq, bu kasım olsa da öz övladına sahiblənib də. Siz danışdıqca iradə təsdiqlədi ki, İsmir xanım haqlıdır. Mən hər ağrımda, hər həyatın o silləsini yaşadıqca, mən o ağrını hiss elədikcə sustadığım bir insan olub. O da ana. Bayaq bizim o əvvəldə verdiyimiz sual var deyə, elə belə sualı da ünvanlamamışdım ki, niyə anaya böyük bir aqresiya var, ataya yoxdur? Normalda qadınlar, yəni biz Azərbaycan qadınları, analarını həmişə necə təqdim eləmişik, necə görmüşük? Fədakar ana olmaq, fədakar övladları üçün cəfakeş ana olmaq obrazı. Mənə maraqlı başqa şeydir. Ona görə də anasını suçlayır. Harada qalır? Atırdı. Ana niyə məni atdı? Tahiri, iradə harada qalır indi? Ana niyə mənim həyatımı dağıtdı? Tahiri, iradə harada yaşayır indi? Deyir ki... Siz niyə deyirsiniz? Mənim özündən soruşayım ki, siz iradə harada yaşayırsan? Ora bax danış. Qızıldaşdı. Necə yerdə ora? Yataqxanadır? Qaradağ rayonu Qızıldaş. Bir dəqiqə, bir danışın. Xanım, bir dəqiqə, qurban olun. Bir dəqiqə, bacı danışmayın. Qaradağ rayonu Qızıldaş qəsəbəsində 8 saylı Peşeliçəyin yataqxanasında. Necə baxırlar sizə orada? Yaxşı baxmırlar. Kimdir oranın rəhbəri? Çünki oranın rəhbəri hər yetimlə... Olar deyim mən, Toluq mən. Təbii ki, hər şey deyə bilərsin. Buyur. Çünki biz kimsəsiz olduğumuza görə elə bir ki, ancaq yetimlər, oğrayırlar yetimlər, nə oğrayırlar, özləri aparırlar, nə inirlər, yetimlər... Bir dəqiqə, Diana. Sənin yaşadığın 8 saylı peşə liseyinin yataqxanasında devlətin
tabiçiliğindədir. Orası sizə pul ayırır devlət, yeməyi bizə satırsa, yoxsa yox? Yox, yeməyi əvvəl verirlər, indi verirlər. Kimlə uğrayır orada? Adı nədir rəhbərimizin? Bir deyək, böyük kimdir oran? Üzr istəyirəm, bəlkə tanışı, heç bilmirəm. Elgün. Elgün bəy. Neçə vaxtı gəlib ora? O, haradasa 2 ay, 3 ay, 4 ay, bəlkəm çox. Elgün bəy təzə təyin edirlər ora. Bəli. Sənin yaşayışında nə problem var ki? Mənim yaşayışımda odur ki, məsələn, yəni, tanırım. Buyurun. Nə problem yaşadın? Bir dəqiqə, bu devlət verib sənə buranı. İnci dinlərsiz iradə qalmadı. Bir saniyə. Devlət verib sənə oranı. Bəli. Elgün, sən oradan çıxarda bilməz, çünki sən devlətdə sahibsiz, yəni, valideynlə. Nəinki, məni, orada bizim xəstələrimiz də var, körpə-körpə uşaqlarımız da var, ailəli olan uşaqlarımız da var. Yəni, onları məcbur edir ki, deyir, çıxın, gedin. Niyə? Hara gedək, bizim uşaqlar hara gedək. Sən bunu burada məsuliyyətinlə deyirsən, mən burada çəkiliş... Bir dəqiqə. İradə. Bəli. Mən hindi çəkiliş qruplarımızı göndərərəm səni ilə, dedim o, Anovun evinə. Birinci göndərərəm sənin Anovun evinə, yox sənin qaldığın yerə. Orada qonşular çıxıb sənin danışdığını təsdiq eləyəcəklərmi? Hə, bizim uşaqlar... Dəqiq olsun, ha? Bəli, bizim uşaqlar... Bax, indi Elgün 100% bəyə baxır bura. Ora gedəndə val çevrilib başqa yönə sənin üstünə gəlməz. Yox. Könül xanım, buradan çıxıb ora gedin, çəkin. Anasının evi lazım deyil. Orada qonşuma təsdiq eləməsə, pis vəziyyətdə səni qoyacaq. Pis vəziyyətdə qalarsan, ha? Bu iddiam olacaq. Çünki, bax, bura gəldilər, uşaq evindəki problemə görə qız gəldi, çəkdi, paylaşdı, qızı çıxartdılar işdən, bayırda qalıb indi. Amma qadını da çıxartdılar işdən düzdür. Yəni, iddiam irəli sürürsə, əgər haqlı tərəfdə, haqlı dedikləriniz haqlıdırsa, ədalətdə danışırsa, o başqa. Siz bizim uşaqların yaşadığını görün, sonra deyəcəksiniz ki, iradın. Mən indi göndərəcəyəm maşını ona. Yəni, özləri də görəcək. Otaqlarına, palatalarına görəcəklər. İradə xam, sizin bu dediklərinizi sizlə eyni durumda yaşayan uşaqlarınız var, var. O durumu təsdiqləyən ailələr var mı? Var, var. Bunu sübut eləyən dəlilləriniz var mı? Əslində, icazə verin, mən deyim. O yataqxana ilə bağlı. O yataqxana ilə bağlı mənim də məlumatım var. Get də sən indi. Təəssüf, bugün gedə bilmərəm ora. Sabah da getsəm, güllü gülüstan olacaq ora. Sabaha qədər orada sistemi dəyişəcəklər. Efirdən sonra çalışıb. Belə deyək, növbəti işim var, onu təxirə salıb gedməyə çalışaram. Bilsən əgər, çünki indi burada maşının ilə MTV ilə gedin. Əslində, çox istəyirəm, gedim, orayla bağlı mənim məlumatım. Sən də orada yaşayırsan, götür mikrofonu. Bizlə məcburi köçkünlər də var orada. Yox, məcburi köçkünlər indi Allah qoysa qayıdacaqlar. Kimi incidirlər orada? Nə bilim? Bizim elə uşaqlar. Bəli? Yox, mənə incidən yoxdur. Mən onu deyirəm ki... Rəfiqəniz deyir ha bunu. Yox, bizə xəbərdarlıq vurulur. Bir dəqiqə, üçün istə, bir dəqiqə. Rəfiqəniz bayaqdan sizi müdafiə eləyən, hər sözümüzü kəsib, sözünüzün qabağına söz gətirən rəfiqəniz, siz dediyiniz yerdə o da yaşayır. Siz dediyinizi rəfiqəniz təsdiqləmir. Xanım, bacı demirlər, çıxın gedin. Yox, bizə yox, mən yerlilərə deyiblər. Yetimlərə də aiddir, da yetimlərə də deyiblər. Mən ikidə qalam, o birinci mərtəbədə qalır. Bir-birini indi yedilərək burada. Yox, o birinci mərtəbədə qalır, mən üçüncü mərtəbədə qalam. Xanım, sizə gəl deyiblər, çıxın oradan. Yox, xəbərdarlıq vuriblar divara ki. Niyə ara geçirsin, sən yetimlər evdə böyümsən? Yox, bizə deməyib, mənə deməyiblər işinə. Amma yazıblar da elə bir şey. Hə, yazıb ki, qeyri-məskunlaşdırmışlar, biril ərzində çıxıb geçsin. Bir də qeyri-məskunlaşdırmışlar kimdir? Yerlilər sayılır. Sizə kimdir? Yerlilərə də aiddir. Aid deyil yerlilərə, məncə. Bir dəqiqə, səhv salırsınız. Bir saniyə. Cənab prezidentin azad olmuş torpaqlara qayıdış kampaniyası başlayır. Məcburi köçkünlər üçün yazıblar ki, burada müvəqqəti yaşayanlar biril ərzində buranı tərk etməlidirlər. Ya rayona qayıtmalıdırlar, ya da çıxıb özləri harcısı kirayə. Çünki məcburi köçkün statusu yığışdırıldı. Bu məncə sizə aid deyil. Bizə aid deyil. Bax, bir az qanunu bilmədiyi bir gün, bu sənə aid deyil. Çünki sənə devlət yerləşdirib ora. O sənə demir ki, o... Bəzi köçkünlər var ki, deyirlər ki, biz getsəydi, bu ev qalsın bizim. Amma belə şey yoxdur. Ya ora, burada qalasın da özün qidardır, sizin qal. Çünki, məncə, elə gedin bugün, çəkin Elgün bəy, məncə deyəcək ki, Elgün deyəcək ki, məncə bunlara aiddir, bu səhv səfaşır. Amma biz də tapışırım ki, bizi incidirəsinlər. Sizi incidir, niyə inir, ay xanım, bir deyək. Səni döyür, söyür, niyə inir səni? Döymür, söymür, sadəcə, məsələn, bizim uşaq, məsələn,
nə oğruyurlar, yetimlərin üstünə atırlar. Tarık bəy, Qızıldaş, deyirlər ki, yetimlər oğruyurlar. Üzr istəyirəm. Qızıldaş biraz gözdən uzaq, könüldən İraq bir yerdədir. Qaradağ. Qaradağ. Çox Ama ora avtobusla gedirik. Yeşil Açaldan çox kəhərdir. Yeşil Məktəbin Şuşa gedəndə çox rahat yolu da var. Hər şey böyük bir qəsəbədir. Böyük bir qəsəbə. Olmamışı bilmirəm. Amma orada belə hadisələrin baş verməyi mümkündür. Niyə? Biraz yenə deyirəm, gözdən uzaq, könüldən İraq olan yerdir. Diqqətdən kənarda yerdir deyə. Xanım, Peşə Məktəbinin yataqxanasıdır. Mən deyim sizə, mənim yanıma gələn vətəndaşın dediyi şikayətini. Eşitdim deyim, təmir sıfırdır. Ola bilər. Məktəb, bəs yataqxana necə? Yataqxanada hələ məcbur keçinən evə olmadır, hələ evləri tikindir. Kəlbəcənin kəndindədirlər, Bakının kəndləri də hələ orada tikindir. İnşallah ki dövlət layihəsi var. Gəlin bugün verilişdən sonra gedimizə yaşayış. İncidirlər orada. Yox. Məsələn, rəfiqəniz İradə xanım mikrofonla götürür başlayır. Mən demirəm, mən heç kimi. Bəlkə onu incidirlər, məni yox. Qulaq asa bilərsən, sağ ol. Düz deyir, məni incidirlər, necə deyim, məni incidirlər. Eyni yerdə. İradə. Eyni yerdə. Nə olsun eyni yerdə, ana? Başqa sual verirəm. Niyə imkan vermirsiz bugün sualımı normal verin? Sən sizi ergin işlə çatsınlar. Yox. Estağfurullah, mən adamı da tanımıram. Eyni yerdə, eyni statusda, eyni durumda olan insanlardır. Biri suçluyur. Xarakterlər ayrıdır. Xarakter başqa şeydir. Ola bilər, komendantla yola gedmir. Xarakterim mənim səndən xoşum gəlməyə bilər, sənin məndən o başqa. Adamlar eyni yerdə, eyni səviyyədə, eyni durumda və eyni məkanda yaşayırlar. Biri çox ağır bir iddiamı irəli sürür. Digəri isə tamamilə bu iddiamın ziddinə deyil. İndi mən sən iddiamın birinin cavabını verim. O xanımı qoy, vacibi də gedirəm. Tahirə xanım. Qonşuluğumuzda 3 dənə internatdan böyümüş uşaq olsa və birdən-birə evladınızın velosipedini oğrasılar. Kimdən şübhələnərsiniz? Hündür 3-cü mərtəbədə yaşadığınız müəllimin oğluna, yoxsa internatda böyüyən uşaqlardan? İndi mən də bir söz deyim də. Sual verdiniz, mən qoca cavab verim. Nə olursa yetimin üstünə atılmaz. Sual verdinizsə qoca cavab verim. Mənim yerimə cavab verəcəksə sual da ünvanlanmaz. Mən özüm öz cavabımı, indi siz verin. Siz müəllimin oğluna yapışardınız. Burada artıq başqa bir var fərdi düşüncə. Fərdi düşüncədə o binada mı, o blokda mı 20 dənə sakin yaşaya bilər. Onun üçü normal düşüncə tərzinə sahib ola bilər. Daha məntiqlə düşünə bilər ki, imkanlı adamın oğlu da gedib cinayətkar ola bilir. Kasıb adamın oğlu da gedib cinayətkar ola bilir. O demək deyil ki, mən kasıbam deyə cinayətkar olmalıyam. İmkanlı adamların oğulları var ki, kimlərə borcludurlar. Kasıb oğlan var ki, bir nəfərə bir manat borcu yox. Bu məntiqi düşüncədir. Hə, biraz cahil, biraz savadsız, biraz da aqressiyalı onlara yanaşma olanda, hə, birinci növbədə kimi suçlamaq lazımdır? Yetimlər evindən çıxan insanlar. Çünki yetim evində böyüyən uşaq oğurluq eləyə bilər. Mən demirəm, ha, düşüncə, cəmiyyətin düşüncəsini deyirəm. Oğurluq, nə bilim, anasız, atasız himayəsində böyüyən uşağın tərbiyəsi yerində olmaya bilər. Cahil düşüncəli insanların düşüncəsi bu ola bilər. İndi bir söz deyirsən, icazə verirsən. Amma istisna hallar var ki, yetimlər evində böyüyən oğul əlinə silah alıb gedib bu torpaqları qoruyub şəhid ola bilər. Bax, bu da var. Ona görə də ki, səbui kimi oğlanlar bu günləri var və onların içində yəni pisi də var, yaxşısı da var. Gəlin, bəli. İndi biz nəyə deyək? Siz ailəlisiniz? Yox, uşağı var. Bir də oğlum. Amma oğlu var. Həyat yoldaşınız yoxdur. Qeyri. Qeyri nikahdan. Amma yox, familiyasız adım var. Yox, bildim də, amma ailə qurub toy eləməmişsiniz. Yox, yox. Bugün gedirik, gəlin belə yiyək. Bugün biz göndərək, İradə Sabada buradadır. Gəlin biz İradənin bugün gedirik yaşadığı yeri çəkək, baxaq, onun haqqında məlumat toplayaq, görək kim nə bilir, neyin əmir. Amma mənim verişimin sponsorları var, onlar haqqında mütləq də ki məlumat verməliyim. Mən sizə verişimizin baş sponsoru ölkənin tanınmış nevrologu Yeganə xanım Rəşidova haqqında məlumat verim ki, 33 illik təcrübəsi olan Yeganə xanım Rəşidova bütün növ sinir sistemi xəstəlikləri ilə yanaşı, insult, epilepsiya, əsəbilik, miqren baş ağrıları, onurğa yırtıqları, xroniki yorğunluq sindromu, yuxusuzluq, periferik sinir xəstəlikləri, depresiya, panik, atak, demans və Parkinson və nevrozların müalicəsi, müayinəsi tam peşəkarcasına həyata keçirilir. Sizin də belə problemləriniz varsa 4 yaşından yuxarı bütün pasiyentləri qəbul edir. Siz də 33 il həkimlik təcrübəsi olan Yeganə xanıma müraciət edin və inşallah bu problemlərdən tez bir zaman azad olacaqsınız. 050-354-96-75 və 055-332-52-46 nömrəsi ilə əlaqə saxlayıb qəbullara yazıla bilərsiniz. Mən istəyirəm 15 illik təcrübəsi olan Qüsursuz NİK Mərkəzinin rəhbəri buradadır və rəhbərliyi altında
3 filialımız var. İnşallah bu 3 filial 30 olsun. Niye? Çünkü doğrudan da tıpkı göz değmesin. Bugün Güsürsün İlk Merkezimiz demiyorlar ki bu problemler üzerinde ülkenin nömre 1'di ve bütün tanınmış, tarih tanınmamış insanlar, şehit evlatları ve birçok bağlarımız hansılar ki kekeleme mütexessislerine müraciət edilir, logopedlere, psikologlara, refleksologlara, İrandan dəvət olunmuş düyü bütünleme mütexessislerine, haricden getirilmiş aparat ve testlerin kömeğiyle autizm, serebral iflic, Down sindromu, psikoloji ve nitk inkişafının ləmgivəsi kimi bu problemlerin aradan kaldırması için heç tereddüt etmeden bak bu peşekar komandaya evlatlarınızı təhvil verə bilərsiniz ve tez bir zamanda nəticə görəcəksiniz. Hörmətli valideynler, bilirsiniz ki, nitkin inkişafı bu program ilk olarak Azərbaycanda Yegane Hanım, özür istedim Yegane neydi? Esmina Hanım bunun lisenziyasını alıp Türkiye hocalarından getirip bura ve bizim 44 günlük müharibimizde olan Nurlan kardeşimiz vardı ki hiç danışabilmirdi. Ve Esmina Hanım'ın sayesinde bugün tam serbest danışır. Birçok şahlarımız var. Nazenin Hanım'ın nevesi misal için çok büyük problemler yaşayırdı. Hazırlıqda, mektebde uşaqların ünsiyet kurabilmirdi ve bugün çok özünün nevesi. Qohumu. Mən də Həsəni, xüsusi bir psixoloji bir problem olmasa da Həsəni apardım Esmirə xanımın mərkəzinə, gəncilik filialına. Esmirə xanım yox idi, amma orada həkimlər çox gözəl qarşıladılar. Həsən özü dedi ki, ata mən bura hazırlığa gəlməyəsəm. Elə bildi ki, hazırlıq olsun. Qoy danışın, sonra sərbəst danışın, reklam vaxtı tamam. Uzaya girdi. Mən istəyirəm gənclik filialının nömrəsini deyim. 055-485-75-25, Sumqayıt filialı 052-288-32-32 və Biləcəri filialı 070-485-75-25. Sol and Luna şirkət haqqında danışma, mərkəz haqqında danışmaq istəyirəm. Sol and Luna Rehabilitasiya Mərkəzinin peşəkar heyəti asılılıqdan əziyyət çəkən pasiyentlərin psixi, fiziki və uşaqlıq travmalarını araştırarak onları özel programlar tətbiq edir. Siz de asanlıqla uzaq bir həyat arzulayırsınızsa, yəni narkotikdan, qumar oyunlarından ve bir çox pis asılılıqlardan, bilin ki 16 il narkomaniyadan əziyyət çeken bir gəncimiz 2 ay müddətində burada kalarak ve gündelik programlar keçerek bütün normal sağlam hayatına kaydıb. Sizin de evinizde atavız, kardeşiniz, əmiviz, hatta ne bileyim yoldaşınız, uşağınız bu problemleri əziyyət çekirse mütləq peşekarlarla yani orada bu hayatı keçenler de var ki bu hayatı keçip bu insanların sayesinde sizin de evlatlarınız, yakınlarınız bu beladan kurtaracaklar. Bu Novxanda yerleşir bizim Sol and Luna Rehabilitasiya Mərkəzi 055 ve 50 ilə 838-15-75 nömrəsinə müraciət edə bilərsiniz. Şöyle, reklam vaxtı getdi, indi suallarımı rahat verə bilərəm. Bax, deyir, uşaqlarımız gəldi. Məncə gəlin bugün nədən danışaq? Bizim, misal üçün, ildə bir dəfə gedib check-up edirik. Altı, əslində, hər 5 ildən bir gedib həkimə gözümüzü yoxlatdırırıq. Niyə valideynlər yalnız uşağın Down sindromu olmalıdır, nədən problemi olmalıdır? Hələ bir uşağı da gətirmiyorlar da, bir psixologun yanına bir danışma olar oynadı. Çox gözəl sual ünvanladınız və mənim son bir neçə aylarda daha çox direktimə gələn mesajlar budur ki, Esmirə xanım, mənim oğlumda gecikmə var, danışmır, normaldırmı, bu yaşda bu, çoxu-çoxu suallar verilir. Və mən də təbii ki, iş qrafikimin ağırlığı ilə əlaqədə tam bu suallara cavablaya bilmirəm. Və mən də buradan valideynlərə bildirmək istəyirəm ki, əziz dəyərli valideynlər, övladlarınızda hər hansı bir narahatçılıq hiss edirsinizsə, gecikmə hiss edirsinizsə, istər nitkində, istər psixoloji, davranışsal, kəkələmə, eşitmə qüsuru olursa, nitkindəki olan narahatçılıqları orada qalan, belə deyim, nitk açılsa belə, amma xüsusi bir nitk pozuntuları var ki, onlar qalır artıq, biz istəsək də istəməsək də. Onların rehabilitasiya dönəmi var və burun-boğaz əməliyyatından sonra tıntınlı danışıqlar və ağız suyu, hipersalivasiya problemi, çeynəmə, udma problemi, 3 yaşında uşaqdır, hələ də yeməyi blenderdan yer. Valideyn deyir ki, hər hansı bir qida biraz bəhk edərsə uşağım qaytarır və çeynəmə istəmir. Bunların hamısı korreksiya olunacaq problemdir. Yetər ki, siz erkən müdaxilə edin və bir mərkəzə müraciət edin. Ve Naxçıvanda bir dəyərləndirmə etdim. Etdiyim dəyərləndirmə zamanı bir nənəmiz, şirin şəkər nənəmiz dedi ki, Esma xanım, nəvəm 4 yaşında danışıb. Təbii ki, 4 yaşından sonra gec danışmış uşaqların ən böyük nitq pozuntusu kekələmədir. Kekələmə ilə rast gəlinir bu sonraki etap, postnatal nitq qüsurları. Və sual verdim ki, neydiniz? Bir həkimə nevropatologa, bir psixologa logopedə aparırsınız? Yoxdur, 60 ədəd bildirçin yumurtası verdi.
gəlib. İnanın, onun videosunu da çəkmişik, hətta səhifəmdə də paylaşacağım nənənin icazəsi ilə təbii ki. Dedim, nənə, sənin bu etdiyin doğru olmayan bir yanaşmanı görün nə qədər nənələridir. Olar mı? Mən bu sizin bu çəkilişinizi edim ki, bu yanlış fikirdən vazgeçsinə, dedi, olar qızım. Və bunu qeyd edim ki, 60 ədəd yumurtaya hər günə 2 ay deməkdir də, düzdür mü? 2 ay zaman itkisidir. O 2 aya bir logopedə, bir psixologa geçsəydi, uşaq indi danışmışdı. Və hal-hazırda bak gördüyünüz bu ekrandakı bizim uğurlu nəticəmiz elə çox qısa zamanda, 2 ayın nəticəsindir ki, danışmayan uşaq indi bülbül kimi danışır. Yəni bunlar hamısı cahilcəsinə olan yanaşmadır ki, bildirçin yumurtası, göğərçin yumurtası verəcəm, uşaq danışacaq. Və qüsursuz nitq mərkəzində hal-hazırda ödənişsiz hər 3 filialda psixoloqlarımın, logopedlərimin, duyu bütünləmə mütəxəssislərimin pulsuz ilkin diagnostika dəyərləndirmələri var. Hansı filiala istəyirsiniz, yaxınlaşın, sizin mərkəzimizin mütəxəssisləri ilkin olaraq testlərimizdən də, müayinələrimizdən də pulsuz olaraq, ödənişsiz olaraq keçirdəcək. Əgər problemlərimiz varsa, ona uyğun proqram qurulacaq. Yox, əgər problem yoxdursa, sizə xoş xəbərlə uğurla evinizə yola salınacaq. Yəni, hər bir uşaq ən azından yaşına uyğun olaraq 1 ildən bir, 6 aydan bir check-up psixoloji, nevroloji müayinələrdən keçməlidir. Onun üçün də mən buradan bildirmək istəyirəm ki, 5-ci gün, yəni 9 iyun tarixində Biləcəri filialında qəbul edəcəm. Bəli. Və sizlər üçün Biləcəri ətrafında yaşayan, Biləcəri yaxın olan dəyərli valideynlər üçün mərkəzimizin konsultantı Adilə xanımla birlikdə bütün testlərdən keçirdərək 50% endirimli ilkin diaqnostika qiymətini sadəcə ödəyəcəklər və bütün kompleks bir müayinəni keçəcəklər. Və şənbə günü isə yalnız hər həftən şənbə günü olduğu kimi Sumqayıt filialında olacağam. Sumqayıt filialında bunlardan yaralanmaq istəyənlər isə Sumqayıt ətrafına, Sumqayıta yaxın olan insanlar isə bundan yaralana biləcəklər. Və Qəbələdə mənə yazanlar, Qəbələ ətrafında yaşayan dəyərli izləyicilərimiz, valideynlər, İnşallah Allahın izni iyunun sonu, iyulun əvvəli Qəbələdə 2-ci nəfəs psixoloji reabilitasiya mərkəzində dəyərləndirmələrə gedirəm və istəyən hər kəs mərkəzə müraciət edə bilər. Bax belə, telefon nömrələrini görürsünüz. Mən istəyirəm elə, bax, eyni sualın başqa bir tərəfindən sizə verim. Sol əndula reabilitasiya mərkəzinə adaptasiya olunma müddəti. Bir insan evdə bütün günü özünü vurur, döyür, narkotikdən istifadə edir, alkoqol içir ya da və canını qutarmaq istəyir bundan və birdən-birə məcburən evdə əlini vurur, solu gedir, mənə araq alın, gətirin, amma bir gündə ürəklənir, necə ki biz Ayşənin qardaşını deyəcəksiniz sizlərdə, düzdür mü? Heç yana getməyib ki. Yox. Sizlərdir, reabilitasiya keçir və oradan getmək istəmir. Deyilə bilin ki, siz gəlir ora və reabilitasiyanın növü. Yəni, sol anduluna reabilitasiya ana öz aman zaman balasını necə gətirib sizə həvali eləsin ki, bilsin ki, orada ona şiddət tətbiq olunmur. Çünki, baxma, narkotik istifadəçisi sümüyə ağrı istəyir. Gəlin, bu haqqında danışaq ki, cəmadə rahatçılıqla sizə gətirib evladını, yoldaşını qoya bilsin. Buyurun. Tarif və ilk öncə hamıyı salamlayıram. Gözəl sual verdiniz. Mən elə iki mövzuya toxunmaq istəyirdim. Onlardan biri də elə bu idi. Nə demək istəyirəm? Əziz valideynlər, siz zəng eləyəndə, yəni heç vaxt, belə deyim də, övladınıza deməyin ki, biz səni yollamaq istəyirik, məsələn, müalicəyə. Heç bir asıllı insan 6 ay müalicəyə hazır, yəni razı olmayacaq. O bizim təcrübəmizdə var da. Bizlə əlaqə saxlayın, biz gələk söhbət eləyik. Yəni, övladınızın heç konsultasiyadan xəbəri olmasın. Nəyə görə sizə deyim? Məsələn, mən asıllı insanım da belə götürək. Mən valideynim zəng eləyib reabilitasiyaya deyir ki, sabah sən sabah gedirsən sağalmağa. Mən də razılaşıram, düzdür mü? Bugün mən nə qaracam? Getməliyəm, istifadə eləməliyəm. Dozanı biraz artıq eləyir. Allah eləməsin, Allah iraq eləsin. Çox pis nəticələnə bilər də elə şeylər. Ona görə də bizimlə konsultansiyaya müraciət eləndə övladımızın xəbəri olmasın və biz gəlib özümüz onunla söhbət eləyəcək. Problem deyil. Bundan da əlavə ikinci mövzuya toxunmaq istəyirdim. Valideynlərin çoxusu, mən fikir vermişəm axır vaxtlar, övladının sağalmağında elə bil əziyyət çəkmək istəmir. Çoxusu başa düşmür asıllıq nədir. Biz də telefonda konsultansiya eləyəndə izah eləyirik bunların hamısını. Prosti mən buradan valideynlərə hamısına demək istəyərdim ki, yəni Allah eləməsin, istifadə narkotik nədir? Narkotik qeyri-qanuni bir şeydir də. Bəli. Yəni, həbs oluna bilər övladınız. Onun həbs, belə deyək, həbsdə olunan əziyyəti var, onun yeməyi var, içməyi var. Həmən, belə deyim də, əziyyəti reabilitasiyaya çəkin, bunu sağalmağına çəkin də. Yəni, reabilitasiya həbsxana deyil. Reabilitasiyada danışıq da var, görüş də var.
Yani demek istiyor ki, ben yok bir tane orucu loru dilinde tamamlaştırıyorum diyor. Türmelerin kapısında aparmayın o pazarlıkları. Onu muayene ilettirin. Çünkü oradan da çıkandan sonra bunun beyninde kalacak. O pulu getirin rehabilitasyon verin ki bu adam normal sağalsın. Buyur oruç. Düzdür Tarif Bey. Yani ben prosto buradan bunu da demek istiyorum ki Rusya'da büyümüşüm diye. Belki ben Azerbaycan'da tam fikrimi izah edebilirim. Buna göre düzü istiyorum sizden. Allah yani... hakkı. Rusya'da büyümüşsen gelmişsen bu boyda merkezin rehberisin. Ben burada büyümüşüm. Hele bir tane marketim de yoktu. Gözüne gelmeyesen. Buyur dede. Buyur. Tamam bir de. Okumuşuz yani. Çalıştığımız yere bu kadar. Yani bu ki mevzuydu. Zengilerinde ben prosto demek yine diyorum. Konsultansiyanı haber eləmeyin. Ondan da alabı prosto da bu uşaqlarımıza şansı verin. Yani böyle yanaşmayın. Bak Oruç, onların bir rayondadır. Ana deyir ki, ben oğlumu ikna edebilirim. Siz gelirsiniz mi dalıyacak? Tarif Bey. Razılaşırsınız yine deyir. Gel rayona, konak kimi gel bize. Otur oğlumla bir süfrede. Onu ikna eyle. Çünkü bazıları bir oraya giden kimi avtomatla kabul edilir. Bağlıyorlar elini deyirler. Vessalam. Hele şey yoktur. Yazıklar sizin uşaqlarımıza göre. Bu boyda kişiler orada köveğin kururlar. Ne bileyim neyin yiyirler ki bu adam orada rahat olsun. Tarif Bey, siz deyirsiniz rayonlara gitmem. Mən elə bir insan deyiləm ki, nəysə belə deyək, razılaşat, yəni afişir edeyim ki, mən belə bir hərəkət eləmişəm. Allahın qabağında, Allahın bilirsə məbəs. Yox, yo, mən nə demək istəyirəm? Yox, siz rayon söhbətinə dediniz. Bizə verilişdən, adam var, deyir ki, verilişdən zəng gəldi. Adam var ki, deyir, mənim pulum var. Yo. Ödəyəcəyəm sizə, amma balamı gətirə bilmirəm. Gəlin onu özünüz aparın. Bir dən prosto tamamlayayım, xahiş edirəm. Esmirə xanım, bir dənə tamamlayım, xahiş edirəm. Nə demək istirdim mən? Bizə Ağdaşdan zəng gəldi. Bəlkə də Marina xanım bu dəqiqə Marina xanım bu dəqiqə mənə baxır, bəlkə də burdan onu salamlayıram. Mənə zəng gəldi deyildi ki, neçə dənə reabilitasiyaya zəng eləmişik, biz fakir adamlarıq, bizə fikir vermirlər, bizim imkanımız yoxdur. Dedim, anam, sizin probleminiz nədir? Nədir? Dedim onu mənə deyin. Deyir, pulumuz yoxdur, vəziyyətimiz pisdir, amma oğlum gözüm qabağında əriyir. Xahiş edirəm, kömək eləyin. Dedim, prosto konum atın mən gəlirəm. Ağdaşdan. Getdi, gətir, gətir. Yəni belə bir şey. İndi hamı zəng vurmasın ki, bu yazılı birini götürə bilər. Bütün o imkanı olmayanlar, komandir edicikən insanlar hamısı başlayacaq. Hamı yığacaq ki, gəl apar dinən ki. Amma hamı bilməlidir ki, hamını da ötəkçiliyə götürmək adlı bir vəzifə də yox. Yox, yox, yox. Mümkün də deyil. Ona görə yəni... Elsin bəy, limiti də açıq desəm, uca keçmişik. Doğrudan da yəni... Allah yardımcınız olsun. Hamımızın. Və qardaşımız çox pozitiv qardaşdır. Mən həqiqətən düşünürəm ki, bu şəxslər, çünki bu yaxınlarda bir məclisdə də olduq bir yerdə, onun pozitivliyini şahid... Eşitim qəbələyə də gedirsiniz bir yerdə. Yox, yəni sizin doğum gününüzdə bir yerdə olduq, bir-iki saat vaxt keçirdik, o müqtəyə nəzərdə, Tarık Bey. Çox pozitiv bir qardaşı düşünürəm, bunların reabilitasiya mərkəzində həqiqətən insanlar sağala bilərlər. İndi qəbələyə mənsiz gedəsiniz. Mənə görə bir-bir, mənə görə bir-bir, mənim vaxtım yoxdur gedirəm. Biz həmişə demişik ki, bunu xüsusi qeyd eləmişik, sizi sizsiz, demişik ki, bu insanları bir-birinə dost eləyən ümid ilə gəlib verilişi və onun aparıcısı Tarif Bey. Mən öz maşınla gedirəm, çox sağ olun. Tarif Bey. Amma mən istəyirəm ki, doğrudan da valideynlər bilsinlər ki, burada oruc girmənin sponsor olduğuma görə mən demirəm. Doğrudan da çox əziyyət çəkirlər və 16 il təsəvvürün narkomanlıqdan əziyyət çəkən bir insan 2 aya gəldi burada çıxdı, anasından üzr istədi və normal həyata qayıtsa, inanın ki, o Allah eləməsin, gir türməyə getsə, yollarda qalacaqsınız. Ömrünü gedəcək, çürüyəcək, amma bu insanı elə bir normal vəziyyətə qaytarırlar ki, siz özünüz də peşman olmayacaqsınız ki, nə Allah tolikini edəcəksiniz, atasına rəhmət edəsin ki, belə bir şey, qurumdan mənə tanışıq. Buyurun. Sağ olun, sabahları nəticə, narkotikin istifadənin nəticəsi ölümdür. Erkən düzdür. Ölüm. Buyurun, sabah öləndən Tarif sonra qalacaq. Yaxşı yadıma düşdü, bunu demək istəyərdim ki, yəni reabilitasiyalı günün bu günü çoxdur. Elə reabilitasiyadan çıxan deyir ki, mən reabilitasiya açmaq istəyirəm. Reabilitasiya açıb. Hamı oradan çıxan özdür. Hə, də bütün reabilitasiyalar çoxdur. Azərbaycanda 52 dənə idi, uca 60 neçəni keçib. Oo. Nəyə görə deyim? Yəni 6 ay keçib, su oturub fikirləşir ki, "Vəsə mən örgəndim, mən reabilitasiyanı aça bilərəm, rahat rəhbəri eləyə bilərəm." Amma o deyil. Prosto valideynlərə demək istəyərdim ki, nəticəyə fikir verin. Qiyməti aşağı sala bilərlər. Reabilitasiyalar var ki, 600 manata da götürürlər. Yəni belə deyim. Amma yəni nəticə sıfır. Buradan kimə o sözlərimi vurğuladım, gözəl bilirlər mən nə demək istəyirəm. Nömrələri görürsünüz, müraciət edə bilərsiniz. Gəlin belə edək də. Şərqiyəm, sizin istəyinizin demək olar 50%-sindən çoxunu biz elədik. Ceyizlərinizi götürdünüz. Qaynatavızla kompromisə gəlin evlə bağlı. Amma mən sizə bir söz deyim. Heç bilmədən birdən qaynatovuz deyər ki, gedək qol çəkilə evə, 5 gündən sonra pulu verəcəklər, 10 gündən sonra pulu gətirir. Nə badə?
gelip gol çekersen, bilmezsen onun senette olar ki imtina edersen puldan. Ondan sonra bəsir, Şəfiqə xanıma dememiş, heç nə eləmirsiniz. Sata da bilir, məzahir kişi satsın evi. Önündə 15 bin verər, 16 bin verər, amma 15 bindən aşağı almayın, çünki heç nə ala bilməyəcəyiz. Heç olmasa 15 binə bir otaqla ala bilərsiniz, amma 13, 14, 12 binə heç nə ala bilməyəcəyiz. Onu alın, bugünlük hərəsi ilə qutardıq. İradə, biz buradan çəkilişlə gedirik, indi sizin evinizə gedirlər, çəkiliş edirlər. Sabah İradənin atası haqqında məlumat verəcəyim və buradan təşəkkürümü bildirəm. Daxilişlər Nazirliyimizə, düzdür, bunu rəsmi eləməliyəm, Zahir bəy indi mənə yazacaq. Sabah İradəyə deyəcəyəm ki, atası sağdır ya yox, bunu sabah deyəcəyim, çünki vaxtım da yoxdur uzatmağa və inşallah Ayşənin anasından xəbər var, Ayşənin anasının xarici pasportu düzəlib, ola bilər gələn həftə Ayşənin anasını bu studiyaya gətirdik və neçə illərdir ki, Ayşənin anasını görmür və İlk dəfə burada anası ilə bir yerdə görüşəcək. Sabah saat 12-də Allahın köməyinə görüşərik. Allah sizi ümidlərini heç vaxt məhrum eləməsin. Ümidlər hər zaman sonunda ölür. Sağ olun. Həkim nevropatoloq Yeganə Rəşidovanın baş sponsorluğu, oftalmoloq cərrah Günay Əliyeva, Qüsursuz Nit Korreksiya Mərkəzi, Aid Qrup Xaricdə Təhsil Mərkəzi, Soluna Rehabilitasiya Mərkəzinin və Reflex Tibbi Rehabilitasiya Mərkəzinin sponsorluğu ilə Ümidlə Gəl bitdi.